Salam, xoş gördük əziz həmkarlar, dəyərli qonaqlar. Mən məlumat üçün bildirmək istəyərdim ki, bu il 2022-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetində UNIQ Qarabağ İqtisadi Araşdırmalar Mərkəzi yaradılıb. Hörmətli rektorumuz Professor Ədalət Muradovun əmri ilə və UNIQ Böyük Elmi Şurasının qərarı ilə və həmin mərkəzə də, tədqiqat mərkəzinə də rəhbər bizim çox hörmətli professorumuz, İqtisad Elmləri doktoru Şəfa müəllim Əliyev rəhbərlik edir və bu günləri bu yeni yaranmış tədqiqat mərkəzinin ilk tədbiridir və mən onu da əlavə etmək istəyirəm ki, bildiyiniz kimi bu il Azərbaycan Respublikasının prezidenti tərəfindən 2022-ci il ölkəmizdə Şuşa ili elan olunub və bu səbəbdən də UNIQ-də də tədbirlər planı təsdiq olunub rektorumuz tərəfindən və silsilə tədbirlər təşkil olunub və bugünkü tədbirimiz də həmin tədbirlər planında nəzərdə tutulmuş tədbirlərdən biridir və çox böyük bugün həvəslə, maraqla bu tədbirə yığışmışıq və kifayət qədər də nüfuzlu alimlər bugünkü tədbirimizdə iştirak edirlər və mən tədbirimizin mövzusunu sizə diqqətinizə çatdırmaq istərdim. Şuşanın sosial-iqtisadi dirçəlişinin bütün Türk coğrafiyasının birləşməsində strateji əhəmiyyəti. Mövzu ətrafında birinci çıxışımız UNIQ Qarabağ İqtisadi Araşdırmalar Mərkəzinin rəhbəri Professor Şəfa müəllim Əliyev çıxış edəcək. Sonra isə çox hörmətli qonağımız Atatürk Universitetinin professoru doktor Kərəm Qarabulud. Üçüncü çıxışçımız, məruzəçimiz UNIQ Qarabağ İqtisadi Araşdırmalar Mərkəzinin tədqiqatçısı, İqtisad Elmləri üzrə fəlsəfə doktoru, hörmətli dosentimiz Mais müəllim Əzizov çıxış edəcək. Növbəti çıxışçımız Bakı Mühəndislik Universitetinin Dünya İqtisadiyyatı Kafedrasının dosenti Əziz müəllim Eynalov və yenə də xatırladıram ki, bugünkü tədbirimiz Şuşa ili çərçivəsində nəzərdə tutulmuş tədbirlərdən biridir və onu da bildirmək istəyirəm ki, bugünkü tədbirimiz canlı olaraq UNIQ Tədqiqat Mərkəzlərinin işini əlaqələndirməsi və təşkili şöbəsinin rəsmi Facebook səhifəsi üzərindən canlı yayımlanır. Ona görə xahiş edirəm, nəzərə alın. Mən çox böyük, necə deyirlər, həvəslə sözü verirəm Şəfa müəllimə. Şəfa müəllim, buyurun. Söz Çox sizdən. sağ olun, Rənat xanım. Mən də öz növbəmdə çox hörmətli professor, universitetimizin rektoru Ədalət müəllimə minnətdaram ki, Qarabağ mövzusunda, Qarabağ ətrafında belə gözəl bir platforma yaratdı və Qarabağ İqtisadi Araşdırmalar Mərkəzini yaratdı və bizə böyük etimad göstərdi. Və mən fürsətdən istifadə edib Ədalət müəllimi və UNIQ rəhbərliyinə bir daha həm öz adından, həm də mərkəz üzvləri adından minnətdarlığımızı, həm də Qarabağ sevər tədqiqatçılar adından minnətdarlığımızı bildiririk və hesab edirik ki, bu platforma təkcə UNIQ-də yox, bütün ölkədə Qarabağ ətrafında, Qarabağın potensialı, Qarabağ iqtisadi rayonunun özəlliklərinin açıqlanması, tədbirlər görülməsi, bu sahədə dövlətimizin apardığı siyasətə iqtisadçı alimlərimizin qatqılarının verilməsi, təkliflərinin verilməsi baxımından çox önəmli bir funksiyanı yerinə yetirəcəkdir. Mən ilk növbədə istəyərdim qonaqlarımızı salamlayın, hörmətli professorlarımızı salamlayın, əziyyət çəkiblər, bu tədbirə qoşulublar, öz təşəbbüsləri ilə sağ olsunlar. Arif müəllimi salamlayıram, Veysel müəllimi Keçevirdən qoşulub professorlarımız, bizim çox dəyərli dostumuz və UNIQ-in dostu Ramil müəllim də qoşulub buradadır və digər bir-bir saymasam inciməzlər, əlbəttə hesab edirəm ki, hamını salamlayıram. İlk növbədə bugünkü tədbirdə məruzə ilə çıxış edəcək çox hörmətli professor Kərəm Qarabuludu salamlayıram və ona öz sayğılarımızı çatdırırıq. Eyni zamanda Qazaxıstandan qoşulan gənc tədqiqatçı Kanat Barjanoviçi salamlayırıq. Sağ olsun ki, qoşulub. Orada Qazax-Türk Birgə Universitetindən qoşulub və bu da çox önəmlidir ki, məhz bugünkü mövzu ətrafında Türk dünyasının coğrafiyasının birləşməsində məhz türklü dövlətlərin, xüsusilə Türkiyədən sonra ikinci ən böyük dövlət olan Qazaxıstanın böyük rolu olacaq. Bu coğrafiyanın birləşməsində və Türk dünyasının nəhayət vahid coğrafiya şəklində fəaliyyət göstərməsində, Türk dünyasının dünyada gücünün daha da ən yüksək zirvəyə qaldırılmasında hesab edirik ki, bunun böyük əhəmiyyəti olacaq və Şuşa bütün bu hadisələrin mərkəzi olaraq hamını bir yerə toplamaq üçün
hesab edirəm ki, tarixi özünün özəllikləri və gözəllikləri, iqtisadi, siyasi əhəmiyyəti ilə çox böyük rol oynayır. Ona görə də bizim hörmətli prezidentimiz bu Şuşa ilini elan edib. Mən vaxt itirmədən slayda keçirəm və hesab edirəm ki, biz bugün belə fikirləşmişik ki, 10 dəqiqədən çox danışmayaq və diskusiya daha çox yer verək. Ona görə xahiş edirik ki, məruzəçilərdən sonra diskusiyalara fəal qoşulasınız. Gördüyünüz kimi, mənim məruzəm Şuşanın dirçəldilməsi Türk dünyasının coğrafiyasının birləşməsində həlledici bir təkan kimi belə bir baxırıq. Əlbəttə, hesab edirəm ki, bu tarixi baxımdan həm də strateji baxımdan düzgün yanaşmadır. Hər birinizi bir daha salamlayıram. Qardaş Türkiyədən və Qazaxıstandan, digər ölkələrdən də qoşulanlar olacaq yəqin ki, onları da salamlayırıq. Və seminarda məruzəçi çıxış etməyə böyük məmnunluqla razılıq verən Atatürk Universitetindən professor Kərəm Qarabulutu bir daha salamlayırıq. Dəvətimizi qəbul edib, elan əsasında da qoşulanları görürəm, hər birinə xoş arzularımızı bildiririk. Son illərdə Türk dünyasının tarixində ən önəmli hadisələrdən biri məhz torpaqlarımızın erməni işğalından azad edilməsi və xüsusilə Şuşanın düşmən tapdağından təmizlənməsi hər birimizdə qürur hissini gücləndirmişdir. Amma ümumilikdə bu tarixi zəfər qələbəsi bütün Türk dünyasının oyanışına, daha sıx birləşməsinə önəmli təkan vermişdir. Son dövrlərdə Türkiyə və Azərbaycan Respublikalarının prezidentləri, digər Türk dili dövlətlərin başçılarının sıx əməkdaşlığı, birgə atdığı addımlar hesab edirəm ki, tarixi hadisələrdir və tezliklə Türk coğrafiyasının birləşməsini təmin edəcəkdir. Bu proseslərdə Türk dünyasının mühüm mədəniyyət və strateji mərkəzi olan Cənubi Qafqazın incisi, hamımız üçün müqəddəs Şuşa şəhərinin önəmli rolu və strateji əhəmiyyəti vardır. Təməli Qarabağ xanı Pənahalı xan tərəfindən 1752-ci ildə qoyulan Şuşa şəhəri müasir dövrdə Türk dünyasının coğrafiyasının birləşdirilməsində tarixi rol oynamaktadır. Təsadüfi deyildir ki, ölkə prezidenti 5 yanvar 2022-ci il tarixi sərəncamı ilə 2022-ci il Şuşa ili elan etmişdir. Şuşa şəhəri bütün dünya Azərbaycanlılar üçün müqəddəs bir yerdir və özünə məxsus inkişaf xüsusiyyətləri ilə fərqlənir. Şuşa uzun illər ərzində Qarabağın mərkəzi statusu rolunda çıxış etmiş və Qarabağın Azərbaycanın ayrılmaz regionu kimi inkişafında strateji funksiyaları yerinə yetirmişdir. Məhz 19-cu əsrdə Şuşa regionun əsas iqtisadi və ticarət mərkəzlərindən biri olmuşdur. Şuşanın ticarət əlaqələri çox şaxəlliyi ilə xüsusilə fərqlənmişdir. Rusiya, Hindistan, Avropa ölkələrindən, Cənubi Azərbaycan, xüsusilə Osmanlı İmperiyasından çoxsaylı tacirlər Şuşaya böyük həvəslə gələrdilər. 19-cu əsrdə Şuşa müxtəlif parçaların hazırlanması, 500-dən çox toxuculuq dəzgahı burada fəaliyyət göstərir və 50-dən çox sənət sahəsi istiqamətində sənətkarlar burada çalışırdılar. Lakin SSR-in yaradılmasından sonra Şuşa şəhərinin Qarabağın mərkəzi statusunun zəiflədilməsi baş verdi. Hiyləgər və xain xislətli ermənilər havadarların köməyi ilə Şuşanın inkişafını ləngitmək, bu yerləri erməniləşdirmək üçün dəridən qabıqdan çıxırdılar. Yalnız 1970-1985-ci illərdə Ulu Öndər Heydər Əliyevin tarixi səyləri nəticəsində Şuşa şəhərinin dirçəldilməsi və Qarabağın mərkəzi statusunun özünə qaytarılması əsasən mümkün olmuşdur. Lakin Şuşanın Azərbaycanlı ruhuna, Azərbaycan torpağı ilə bağlı özəlliklərinə dözməyən, bu torpaqların Azərbaycana məxsusluğunu həzm edə bilməyən erməni işğalçıları və onların ikiyüzlü havadarları Azərbaycanın müstəqilliyini zəiflətmək və təzyiq altında saxlamaq üçün 1990-cı illərin əvvəllərində torpaqlarımızın 20%-ni, o cümlədən Şuşa şəhərini işğal etdilər. Amma Azərbaycan dövlətçilik atributlarını gücləndirməklə tarixi xidmətləri bu sahədə olan Heydər Əliyevin dahi zəkası və rəhbərliyi altında ölkəmizdə siyasi, makroiqtisadi və makromaliyyə sabitliyi təmin olundu. Neft strategiyaları reallaşdırıldı və Azərbaycan beynəlxalq arenada möhkəmlənməyə başladı. Qarabağ həqiqətləri bütün dünyaya çatdırıldı və torpaqlarımızın xüsusilə Şuşanın işğalı ilə heç vaxt barışmayacağımız bütün dünyaya bəlli oldu. Bu barədə kadrları yəqin ki, hər birimiz ekranlardan görmüşük. Ulu Öndər
Necə əminliklə biz tezliklə Şuşaya və digər regionlara qayıdacağıq deyə Azərbaycan xalqında böyük inam hissini formalaşdıra bilmişdir. 2020-ci il sentyabrın 27-sindən başlayan və 44 günlük müharibədə ölkə prezidenti və ali baş komandan İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuz erməni işğalçılarını torpaqlarımızdan qovdular. Ermənistan rəhbərliyi isə təslimçi aktına imza atdı. 2020-ci il noyabr ayının 8-də Şuşanın işğalçılardan azad edilməsi isə hərb tarixinə düşdü və bir qəhrəmanlıq dastanı kimi bütün dünyaya yayıldı. Hazırda Şuşa döyüşləri hərbi materiallarda və dərsliklərdə yer almaqdadır. Azərbaycanın haqq işində torpaqlarımızın işğalçılardan qorunmasında qardaş Türkiyənin strateji rolu həmişə önəmli və həlledici xarakter daşımışdır. Bu məsələlər 100 il bundan qabaq necə önəmli olmuşdursa, hörmətli seminar iştirakçıları, bugün də müasir dövrümüzdə daha artıq strateji səviyyəyə qalxmışdır. 44 günlük Böyük Qarabağ zəfərində Türkiyə Azərbaycanın tam mənada yanında olmuş və bütün dünyada haqq səsimizin daha uca çıxması üçün nə lazımdırsa düşünmədən dəhral etmişdir. Azərbaycan-Türkiyə əməkdaşlığı və qardaşlığı hər bir sahədə özünü göstərməkdədir və bu əməkdaşlığın sayəsində müasir dövrdə Türk dünyasının daha da birliyinin möhkəmləndirilməsi prosesləri intensivləşməkdədir. Sevindirici və qürurverici haldır ki, bütövlükdə Türk dünyası və Türk dilli dövlətlər üçün maksimum strateji əhəmiyyət kəsb edən tarixi bir hadisə yenə Şuşa ilə bağlı olmuşdur. 2021-ci il iyul ayının 15-də Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi imzalanmışdır. Bununla da iki qardaş ölkə 13 oktyabr 1921-ci il tarixində imzalanmış Qars müqaviləsinə sadiq olduqlarını qətiyyətlə bütün dünyaya nümayiş etdirmiş və təsdiq etmişlər. Digər tərəfdən hesab edirik ki, Şuşa bəyannaməsi Azərbaycana uzanan xain əlləri kəsməkdə, onun torpaqlarında gözləri olanlarının gözlərini çıxartmaqda və revanşist xülyalarla yuxularını qaçıranlara tutarlı bir cavab və sipər oldu. Şuşa bəyannaməsi Azərbaycan-Türkiyə müttəfiqliyini və iki qardaş ölkə arasındakı münasibətləri keyfiyyətcə yeni mərhələyə yüksəltdi. Bu strateji müttəfiqlik sənədi Türk dünyasının coğrafiyasını birləşdirməkdə tarixi rol oynayacaq və çox mühüm addımların atılmasına təkan verəcəkdir. Hörmətli seminar iştirakçıları, hazırda Şuşa şəhərində geniş miqyaslı quruculuq və dirçəliş tədbirləri görülməkdədir. Şuşa şəhəri özünün tarixi simasını, milli koloritini saxlamaqla yenidən qurulmaqdadır. Ümumiyyətlə, Qarabağda işğaldan azad olunmuş ərazilərdə sıfırdan həyata keçirilən iri miqyaslı infrastruktur, sosial və istehsal sahələrinin inkişaf etdirilməsi üçün maddi texniki bazanın formalaşdırılması, yerli, respublika, regional və dünya səviyyəli müxtəlif nəqliyyat növləri üzrə layihələrin həyata keçirilməsi, dəmir yol şəbəkəsinin yenidən qurulması prosesləri intensiv xarakter daşıyır. Qarabağın hava qapısı olan Füzuli Beynəlxalq Hava Limanının istismara verilməsi, digər nəqliyyat layihələrinin reallaşdırılması regionun inkişafında və onun bütövlükdə ölkə iqtisadiyyatına reinteqrasiyasında və regionda mövqeyinin möhkəmlənməsində ciddi töhfələr verməkdədir. Bir neçə kəlmə Şuşa şəhərinin iqtisadiyyatının strukturu barəsində demək istərdim və bu barədə diskussiyalar getməkdədir. Qeyd etmək lazımdır ki, Şuşa şəhərinə dövlət qoruğu statusu verilməklə bu məsələdə konseptual yanaşmalar əsasən məlumdur. Yəni, Şuşa özünün ənənəvi məşğuliyyət sahələrini saxlamaqla bərabər əsas etibarilə mədəniyyət və digər xidmət istiqamətləri üzrə ixtisaslaşmalara gedəcəkdir. Bununla bağlı Şuşa şəhərinin iqtisadiyyatının strukturunda əsasən bu sahələri görürük. Birinci xidmət sektoru, otellər, ictimai yaşayış obyektləri, qədim sənət sahələri və s. İkinci mədəniyyət iqtisadiyyatı, tarixi və mədəni abidələr, muzeylər, musiqi tədbirləri, festivallar, teatr və s. Bu həm yeni bir iqtisadiyyatın formalaşdırılmasına, həm də Şuşanın qədimliyini, Şuşanın özünə məxsusluğunu saxlamağa, məşğulluq ənənələri saxlamağa, mədəniyyət mərkəzi kimi statusunun möhkəmləndirilməsinə xidmət edə bilər. Şübhəsiz, üçüncü yeni bir istiqamət kimi bilik iqtisadiyyatı və intellektual sahələrin bazasında inkişaf etdirilməsi olan iqtisadiyyat sahələrini görürük. Şuşanın intensiv olaraq dirçəldilməsi ilə bərabər Qarabağ iqtisadi rayonunun yaradılması özəl keyfiyyətlərə malik qədim Qarabağın bərpası və sürətli inkişafının təmin edilməsi üçün ciddi önəm kəsb edir. Əksər iqtisadi rayonlarda kənd sərhəd və aqrar sektorun inkişafı prioritet təşkil etdiyindən yeni iqtisadi rayonlaşma bölgüsü ilk növbədə bu sahələrin də inkişafına güclü təkan verəcəkdir.
İqtisadi rayonların bölgüsünün yenilənməsi və çox mühüm strateji əhəmiyyət kəsb edən iki yeni iqtisadi rayonun yaradılması ermənilərə və onların havadarlarına göndərilən açıq mesajdır. Bu mesajın mahiyyəti ondan ibarətdir ki, vaxtı ilə Şuşanın Qarabağın mərkəzi statusunun üzərində qara ləkə kimi kölgə salan Dağlıq Qarabağ adlı ayrıca inzibati ərazi vahidi artıq yoxdur. Şuşa şəhərinin sürətli dirçəlişi yeni reallıqlar formalaşdırmaqdadır. Azərbaycana dost dövlətlər, ilk növbədə Türkiyə başda olmaqla Türk dilli dövlətlər Şuşanın və bütövlükdə Qarabağın dirçəldilməsində həmrəylik nümayiş etdirirlər. Türk dünyasını birləşdirəcək Zəngəzur dəhlizinin tezliklə açılması isə perspektivdə Türk dilli dövlətlərin inteqrasiyasında önəmli funksiyanı yerinə yetirəcəkdir. Bütün bunlar onu deməyə əsas verir ki, yaxın perspektivdə biz Şuşanın dirçəldilməsi proseslərinin sürətlənməsi ilə bərabər həm də Türk dünyasının coğrafiyasının birləşməsinin şahidi olacaq. Hər birinizə və bütün Türk dünyasına bu müqəddəs və ali istəyə çatmaqda böyük uğurlar və zəfərlər arzulayıram. Diqqətinizə görə minnətdaram. Teşekkür ederiz Şəfa müəllim. Çox sağ olun. Maraqlı, ətraflı çıxış üçün. Əgər etiraz etmirsinizsə, mən sözü böyük məmnuniyyətlə Atatürk Universitetinin professoru Doktor Kərəm Qarabuluda verərdim. Kərəm bəy, buradasınız. Buyurun. Evet, merhabalar. Buradayım. Ah. Çok teşekkür ediyorum. Şəfa müəllim çok güzel bir konuşma yaptı. Ondan sonra ben de dilim döndüğünce birkaç cümle söyleyeceğim. Hatta araya bu son zamanlarda edebiyatla da ilgileniyorum. Bir dörtlük kendi yazdığım o Şuşa zaferinden sonra biri Azerbaycan, biri Türkiye'de yazdığım bir şiirim var. Ben böyle çok şiir yazamam ama bazen duygularımı Türkiye-Azerbaycan ilişkilerinde dile getiriyorum. Onun bir dörtlüğünü de söyleyeceğim. Tam uygun oldu. Şimdi siz konuşurken o aklıma geldi. Ben tabii öncelikle Adalet Muradov muallimi kutluyorum. Vizyonerliğini biliyorum. Kendisini uzaktan da olsa tanıyorum. Ve böyle bir oluşumla Şuşa'nın bu iktisadi sosyal konularını dikkate alması zaten onu gösteriyor. Size teşekkür ediyorum Rayna Hanım, Şəfa müəllime, Hazim müəllime teşekkürler ediyorum ve beni aranıza alıp bu konuları konuşturduğunuz için özellikle teşekkür ediyorum. Çünkü ben de benim gibi Türkiye'deki herkes, bütün sosyal bilimciler, bütün vatandaşlar aslında Azerbaycan'ın sorununu hep kendi sorunumuz gelişmesinde, kendi gelişmemiz görüyoruz. Zaten Mustafa Kemal Atatürk böyle diyor. Azerbaycan'ın kederi kederimiz, sevinci sevincimizdir diyor. Bu itibarla Şuşa'da çok önemli. Şuşa ile ilgili isterseniz Türkiye'den nasıl göründüğünü daha iyi anlaşılsın diye Şuşa zaferinde, yani Azerbaycan askerlerinin Türkiye-Azerbaycan bayraklarıyla Şuşa'ya girdiğinde bunu bazen bir açısından önemli bir durum, o sosyal görüntüyü sergilemesi açısından sizlerle paylaşıp birkaç cümle sonra söyleyeceğim. Şimdi tam böyle Azerbaycan askerleri Şuşa'ya girmiş, ben evde televizyonda programı seyrediyorum, gözlerim yaşarmış, işte duygulanmışım falan. Ben çok bir emekli olacağımız ortasında 75 yaşlarında, Allah uzun ömür versin. Bir baktım o aradı beni. Tam böyle Erzurum aksanıyla işte Kerem Hoca ne yapıyorsun dedi falan. Dedim ki Şuşa'yı seyredip ağlıyorum. Ben de hakikaten duygulanmışım. O yaştaki adam başladı ağlamaya. Erzurum'un Horasan ilçesinin bir köyünden, kendinden, sizin oradaki ifadeyle. Başladı telefonda ağlamaya, konuşamadı. Tabii dedi ki Kerem Hoca biliyor musun dedi. Yani telefonda ağlıyor. Benim o duygulu halimi görünce o da ağlamaya başladı o yaşta. Bizim aslımız da Şuşa'dandır. Öyle deyince tabii yani şunu demek istiyorum bunu. Türk-Azerbaycan zaten aynı yerdendir, aynı köktendir, aynı topraktandır. Aynı millet işte. Merhum Haydar Aliyev'in tek millet, bir millet, iki devletiz sözünün gereğidir zaten Türkiye ile Azerbaycan'ın. Bu konularda da işte. Şimdi tabii Şuşa'ya geliş sürecini ben tabii Türkiye-Azerbaycan ilişkilerinin çok derinliğini biliyorum. Ta 1918'den günümüze kadar neler yaşandığını saatlerce de konuşabilirim. Bu konuları çok konuşuyorum çünkü her tarafta. Fakat son Şuşa beyannamesine geliş sürecini bir iki cümle söyleyip sonra Şuşa beyannamesinden ve Şuşa'nın sosyal iktisadi bölge bir arama anlamını birkaç söylemek istiyorum. Şimdi tabii
bu 44 günlük Karabağ zaferi benim ifademle bölgede yeni bir çağın başlamasına sebep oluyor. İşte bu başlayacak çağın, başlayacak sürecin aynı zamanda bir kültür merkezi. Dolayısıyla Şuşa'da bölgesel düzeyde kalkınmanın kalkınması bir kentte olacak özelliklere sahiptir. Birazdan onlardan bahsedeceğim. Tabii bu 15 Temmuz, biraz önce Şefan Müellim de bahsetti, 2021'deki Şuşa beyannamesi şunu bize gösteriyor. Türkiye ve Azerbaycan'ın işte askeri, bilimsel, eğitim, sağlık, siyasi, çeşitli toplumsal alanlarda, sanatta, kültürde ve savunmada tam bir işbirliği içinde olacaklarını gösteriyor. Ancak burada bir şeyi öne çıkarmak lazım ya da bir şeye dikkat etmek lazım. Şimdi sürekli Türkiye ve Azerbaycan'ın bu birlikteliğinden, dayanışmasından, aynılığından bahsediyoruz. Bu belki uluslararası ilişkilerde bir kısım toplumları, kesimleri rahatsız edebilir, etmemesi lazım. Çünkü Türkiye ile Azerbaycan'ın bu birlikteliği tüm bölgedeki Türk ülkelerinin olduğu gibi tüm dünya iktisadi, sosyal gelişmesinin, barışının ve huzurunun da garantisi konumundadır. Çünkü ne Azerbaycan ne de Türkiye tarihin hiçbir çağında, hiçbir döneminde hiçbir ülkenin ne toprağına göz koymuşlar ne de onlara saldırgan ya da istila edici vesaire bir tavır sergilememişler. Türklerin tarihinde de böyle bir şey yoktur. İşte dolayısıyla böyle olduğu için de bu bölgedeki her gelişme bütün dünya ülkelerine yansıyacak düzeydedir ve hatta Ermenistan'ın huzuru, barışı ve kalkınması için katkı yapacak özelliktedir. Yani uzun dönemde Ermenistan eğer Türkiye ve Azerbaycan'a bu saldırgan, işgalci, iftira atıcı tutumlarından vazgeçerse bölgedeki bütün gelişmeler Ermenistan'ın iktisadi ve sosyal huzuruna da katkı yapacak özellikte olacaktır. İşte bunun için tabii bu sürece gelen sonuç yani Şuşa Azerbaycan'ımızın mesela Azerbaycan Cumhurbaşkanımızın Şuşa'yı 2022 yılını Şuşa yılı ilan etmesi çok büyük anlam ve önem ifade ediyor. Çünkü Şuşa bahsettiğimiz özelliklere sahip bir şehirdir. Şimdi Şuşa'ya gelen süreç Karabağ zaferiyle başlamış ve bunu da ortaya Şuşa'nın bu bölgesel kalkınmaya, barışa, huzura, istikrara katkı yapabilmesi için Zengezur koridorunun bir an önce açılması lazım gelir. Eğer Zengezur koridoru açılırsa işte o Türkiye ile Azerbaycan'ın ve Nahçıvan'la Şuşa'nın eklemlenmesi, bütünleşmesi sağlanmış olacaktır ki işte bu bölgesel değişimine çok ciddi katkı yapacaktır. Gelişmeler ve Şuşa başta olmak üzere. Bu hem Rusya'nın menfaatinedir. Çünkü Rusya'nın hem Azerbaycan'la hem Türkiye ile biri Avrupa'nın büyük ülkelerinden birisi. Sosyal ilişkilerinin gelişmesine ve Rusya'nın bölgede itibar bir anlamda kazanmasına katkı yapacak özelliktedir. Kazakistan, Kırgızistan, Türkmenistan gibi Türklerin zaten da bir anlamda ürünlerinin ve sosyal ilişkilerinin gelişmesi için katkı yapacak özelliktedir. Avrupa'nın lehinedir. Avrupa ürünlerinin özellikle Zengezur koridorunun açılmasına bağlı olarak ortaya çıkacak Kars, Iğdır, Nahçıvan demiryolu bağlantısıyla Kars, Tiflis, Bakü demiryolundan sonra o kol da bağlanmış olacaktır ki dolayısıyla Avrupa'nın faydasına olacak bir durum ortaya çıkacak. Bu aynı zamanda Çin'in ürünlerinin de Avrupa'ya kesintisiz ve ulaştırma maliyetleri düşük olan bir yolla Avrupa'ya ulaşmasını sağlayacak. Ve uzun dönemde aynı zamanda İran'ın faydasınadır. Çünkü bu yolların açılması ve Şuşa'nın böyle bir merkez haline gelmesi İran'ın da belki uzun dönemde Türkiye, İran, işte Nahçıvan, Culfa, Van, Türkiye'nin Van şehri arasındaki ve Tebriz, Aşkabat bağlantısı gibi bölgesel bir demiryolu ağının bağlanması sonuçlarını ortaya çıkaracaktır.
Yani şunu demek istiyorum, sonuç itibariyle Şuşa'daki her gelişme, Karabağ'daki her gelişme tüm bölgenin faydasına olacak, dünyanın faydasına olacak barış, huzur ve istikrar içeriyor. Bu itibarla bütün dünyanın aslında buradaki bu olumlu gelişmeleri desteklemesi lazım. Çünkü hiç kimsenin zararına olacak bir durum yok. Biraz önce söylediğim gibi bölgenin çıbanbaşı olan, bölgenin problemi olan Ermenistan'ın bile faydasına sonuçlar var burada. İşte bu itibarla Şuşa böyle bir büyük önem arz eden bir konumda, bir özelliktedir. Ve dediğim gibi bu Şuşa beyannamesiyle zaten Türkiye ve Azerbaycan arasında gelecekte asıl önemli olan kısım o. İki ülkenin ticari ve sosyal ilişkilerin, o Şuşa beyannamesinin ayrıntısından burada bahsetmeyeceğim ama o maddeleri okuduğunuzda şunu görüyorsunuz. İki ülke gelecekte ilişkilerini, ticaretlerini, tanışmalar daha artıracaklar. Şuşa'yı önemsemek 2020 için çok önem arz ediyor. Çünkü bakın bir iki rakam söyleyeyim. Biraz önce bir başka toplantıda bahsettim. Türk dünyası, Türk ülkeleri arasındaki Macaristan dahil dış ticaret rakamı toplam 20-25 milyar dolar civarında. Ve Şuşa'nın bu gelişmesi, Karabağ'daki gelişmeler, Zengezur koridorunun açılmasıyla bu rakamın sadece Türk dünyası arasındaki rakamdan bahsediyorum. Yaklaşık 50 milyar dolar olacağı tahmin ediliyor. Sadece Türkiye ile Azerbaycan arasındaki dış ticaret rakamı şu anda 4-5 milyar dolar civarı. Bunun 15 milyar dolar civarına çıkacağı tahmin ediliyor. Avrupa Birliği, İran, pazar potansiyeller de eklendiğinde yani dünyanın çok büyük bir ticari potansiyelinin yaşandığı bir bölge haline gelecektir. Hatta ben Iğdır gazetesinde zaman zaman bu konuları yazıyorum. Orada Şuşa ve Zengezur koridoruna şöyle bir ifade kullanıyorum. Kapsamı yerel ama etkileri kıtalar arası olacak gelişmeler yaşanacak diye bu bölgede. İşte onun için de yeni bir çağdan bahsediyorum. Yeni bir çağ başlayacak diye bahsediyorum. İşte bunları tabii şunun için söyledim. Türkiye ve Azerbaycan'ın bu konulardaki işbirliği ve dayanışması dünyanın bölge ve Türkiye Azerbaycan'ın dönemlerde hep faydasını içeriyor. Hiçbir zarar durumu içermiyor. Sözü çok için neler yapılması lazım geldiği konusunda birkaç cümle söyleyip belki soru gelirse konular hakkında bilgilendirmeye çalışırım. Bir defa ortak bir dil üzerinde çalışmak lazım. Ortak bir dil dediğim hepimizin konuştuğu Türkçedir ama çoğu zaman birçok konuda anlaşamıyoruz. İşte Türkiye ile Azerbaycan belki daha çok anlaşıyor ama Kazakistan, Kırgızistan, Türkmenistan, Özbekistan'ın da rahat anlaşılacağı bir dil programına ihtiyaç olduğunu düşünenlerdenim ben. Kesin tercümansız çok yazışmalarda vesaire böyle bir program uzun dönemli bir proje üzerinde çalışılmalıdır diye düşünüyorum. Ortak bir üniversite çalışılmalıdır. Bu ortak şunun için öneriyorum. Birçok konuşmamda söylüyorum. Bakın Hazreti Ali'nin şöyle bir sözü var. O sözü burada bir kez daha hatırlatmış olayım. Kendisine sorduklarında ilim mi üstündür, servet mi? İlimin üstün olduğunu söylüyor. Çünkü diyor ki siz serveti korursunuz ama ilim sizi korur. İşte Türkiye ve Azerbaycan bu bölgedeki iktisadi, sosyal, siyasi bu gelişmelerde liderlik konumlarını devam ettirmek, gelecekte etkin olmak için ortak bilimsel altyapı hazırlamaları gerekiyor ki bunun için de ortak bir teknoloji üretim merkezi ve ortak bir üniversiteyle çağın gerektirdiği daha sonra işte Türk ülkelerini de içine katacak. Hatta dünyanın birçok üretim merkezi, teknoloji merkezi şart aksi takdirde gelişmelerin uzakta kalınması mümkün olabilecektir. Bunu söylemek istiyorum. Diğer taraftan İpek Yolu Ticaret Birliği, Asya Ticaret Birliği, Kafkasya Ticaret Birliği gibi bir ticari birlikle işte o Mustafa Kemal Atatürk diyordu ya
ticari, askeri siyasi zaferleri ekonomik zaferle, iktisadi zaferle beslemek lazım. Bunun için de Türkiye ve Azerbaycan'ın liderlik yapacağı Kafkasya Ticaret Birliği adı işte bunlardan birisi olabilir. Demiryolu, İpek'ten Demiryolu Ticaret Birliği olabilir. Asya Ticaret Birliği olabilir. Bir birliktelik oluşturup bölgesel ticaretin kalkınmanın lokomotif ülkeler konumuna gelebilirler. Ve Şuşa'yı Türk dünyasının tür ve merkezli dönüştürmek. İşte bunun için mesela söylemek lazım hemen. Türkiye ile sadece Azerbaycan turizm çalışmalarının işte o Zengezur koridoru ve Kars, Iğdır, Nahçıvan demiryolu da bağlantısı sağlanınca onu Şuşa'yla bütünleştirmek lazım. Yani Şuşa'yı bir anlamda sanat kültür merkezi olmasının yanında bir bilim merkezi haline de dönüştürmek lazım. İşte bütün sempozyumların, kongrelerin, dünyanın ve Türk ülkelerinin kongre sempozyumlarının yapıldığı bir merkez haline dönüştürülebilir Şuşa diye söylemek lazım. Ve bu çerçevede de Nahçıvan'ın da önemsenmesi lazım. Çünkü Nahçıvan Türkiye ile Türk dünyasının bağlantısını sağlayacak bir merkez haline dönüşmüş olacaktır diyorum. Yani sonuç itibariyle şunu gördüğünüz gibi ve tabii genelde de Azerbaycan-Türkiye bağlantıları faydasına demek ve o size şuydu, 4 söyleyip sözlerimi almamak için şu askerler işte yoğunluğu içerisinde bir 11 kıtalık. Orada da şöyle diyorum, bizden de bir selam olsun oraya, kuzey, güney, her bir suya, karaya. Şehriyar'dan Mehmet Akif Usta'ya, şehirlerin şahı olan Şuşa'ya. Hepinizi saygı ve muhabbetle selamlıyorum. Çok teşekkür ediyorum. Kerem Bey, biz təşəkkür edirik sizə. Çox sağ olun. Əgər siz də xatırlayırsınızsa, 2020-ci ildə bizim o böyük zəfərimizdən sonra UNEK rektorunun təşkilatçılığı ilə, moderatorluğu ilə bizdə bir neçə gün Qarabağ müzakirələri keçirildi. Siz də o zaman çıxış eləmişdiniz. Artıq Evet. neçənci dəfədir. Sağ olun ki, Çok teşekkür ediyorum. dəvətimizi qəbul edib iştirak edirsiniz. Maraqlı, hər tərəfli məlumatınız üçün də sizə təşəkkür edirik. İndi isə sözü UNEK Qarabağ İqtisadi Araşdırmalar Mərkəzinin tədqiqatçısı Dosent Mais Əzizova verir. Buyurun Mais müəllim. Mən də hamını salamlayıram. İlk əvvəl Şəfa müəllimə, bizim mərkəzin müdürünə təşəkkür edirəm ki, belə bir webinara təşkilatçılıq elədiyinə görə. Daha sonra mən Türkiyədən qatılan hocamız Kərəm Qarabulut hocaya xüsusi təşəkkür edirəm ki, bu görüşdə iştirak etdiyinə görə. Eyni zamanda Qazaxıstandan qatılan bizim Kanat hocamıza da çox təşəkkür edirəm ki, Kərəm hocanın bir təmənnisi vardı ki, ortaq bir Türk dili olsun. Yəqin ki, Kanat hoca da Türk dilində konuşaraq ən azından başlanğıc səviyyəsində bir ortaq Türk dilinin olmasının təməllərini burada göstərmiş olacaq. Kərəm hocaya mən sadəcə bunu bildirmək istiyorum ki, 1992-ci yılından 10 binlərcə Türk və Türk topluluklarından Türkiyəyə gələn öğrencilərin orada eğitim alması, ortaq bir Türk dilinin formalaşmasında, oluşmasında çox böyük bir etkisi olacaq ki, orada rahmetli Turgut Özal'ın çox böyük bir əməyi vardı ki, tüm Türk cümhuriyyətləri və akraba toplulukları bunları dəstəkləmişdi. Ümid ediyoruz ki, təmənniniz gerçəkləşəcək. Ümid edirəm, Azərbaycan ilə danışacağım və Kərəm Hoca ilə Kanad Hoca qismən də olsa başa düşəcək bundan sonraki çıxışımı. Mən deyilənləri təkrarlamamaq üçün bəzi hissələrini keçəcəm. Çünki müəyyən hissəsinə Şəfa müəllim toxundu, müəyyən hissəsinə Kərəm hocamız toxundu. Ümumiyyətlə, Şuşadan danışdığımız zaman Şuşa sosial-iqtisadi vəziyyətini mən araşdırıb, onu təqdim etmək istəyirəm və eyni zamanda bəzi hissələrini sürətli keçəcəm. 10 dəqiqə vaxtım olduğunu bilirəm. Saata baxın. Yəni, Şuşadan biz danışdığımız zaman tarixi olaraq biz bunu incələməsək, mənə elə gəlir ki, biraz tam-tamına təqdimatımı mən təqdim edə bilməyəcəm. Bəzi tarixi nöqtələrinə Şəfa müəllim toxundu. Burada əhəmiyyətli nöqtələrdən biri ondan ibarətdir ki, Şuşanın yaranma tarixi.
İndi biz bölge olarak baktığımız zaman bugüne kadar bize təqdim olunur. Sovet İttifaqında deyək ki, Azərbaycan SSR qurulandan sonra Xankəndi, əvvəlki adıyla Stepanakert dediğimiz daha ön plana çıkmıştı. Ama biz baktığımız zaman, tarixən baktığımız zaman Şuşa bu bölgenin en qədim şəhərlərindən və burada yəni Qarabağ xanlığının mərkəzi paytaxt şəhəri mövqeyi olur. Və müqayisə etdiyimiz zaman eğer biz Şuşa ilə hal-hazırda Xankəndi bizim için çok əziz və doğma bir şəhərdir. Xankəndindən müqayisə etdiyimiz zaman Xankəndi əslində Şuşa xanlarının gedib dincəldiyi bir şəhər olur. Və adı üstündə Xanın kəndi. Yəni Qarabağ xanlığı Şuşa şəhər tərəfindən idarə olunub və Şuşa Qarabağ xanlığının paytaxtı olub, mərkəzi olub. Tarixdən baxdığımız zaman tarixçilər bu şəkildə bəhs edir ki, 1750-ci ildə paytaxtı Pənalı xan tərəfindən qoyulub və daha sonra da şəhər formasını alıb. Və bu baxımdan Şuşa şəhəri o bölgənin deyə bilərik ki, əsas paytaxt şəhərdir və biz ümid edirik ki, bundan sonra Şuşa Xankəndinin kölgəsində qalmayacaq və aparılan deyək ki, iqtisadi və siyasi siyasətimiz onu göstərir ki, Şuşa ön plana çıxa bilər. Şuşa haqqında danışdığımız zaman Şuşanın mədəni və siyasi irsinə əlbəttə ki, toxunmamız lazımdır bizim. Burada bir düzəliş edin özüm üçün. Şuşanın iqtisadi və mədəni olaraq biz Şuşa şəhərini incələdiyimiz zaman, tarixən baxdığımız zaman Şuşanın iqtisadi olaraq müəyyən bir potensialı olur. Bəlkə bugün biz hər hansı bir deyək ki, ekonomik model tətbiq etsək, onun nəticələrini bugün bəlkə əldə edə bilməyəcəyik. Bunun da ən böyük səbəblərdən biri deyək ki, 1990-cı ildən bəri hardasa 28 illik Şuşanın bir işğal dönəmi olub, işğal olunub və bu 28 il ərzində bizim əlimizdə bugünün Şuşasının siyasi, iqtisadi veriləri yoxdur. Və biz Şuşanın potensialına baxıb və Şuşanın bundan sonra iqtisadi və siyasi olaraq Şuşada həyata keçiriləcək imkanları bəlkə müzakirə edə bilərik. Tarixən baxdığımız zaman Şuşa, yəni Şuşanın yunlu xalçası, ipəyi, çini qabları dünya bazarında məşhur olur. Və Şuşanın istehsal etdiyi ta qədim dönəmlərdən, yəni yarandığı gündən deyək ki, bəhs etdiyimiz deyək ki, dönəmə qədər Tehran, Təbriz, İstanbul, Bağdad və bir çox şəhərlərdə öz məhsullarını satıb və müəyyən bir iqtisadi gəlirinin əldə edə bilmə imkanı olub. Şafa müəllim də öz çıxışında toxunmuşdur Şuşadakı istehsalı məhsullara və sənaye potensialına. Hələ 1809-cu ildəki məlumata görə Şuşada 1500 toxucu dərzgahı fəaliyyət göstərir ki, bu o gün üçün çox böyük bir, yüksək bir rəqəmdir. Sənətkarlığa baxdığımız zaman, yəni 20-ci əsrin əvvəllərində 1464 dükkanın fəaliyyətdə olduğu ifadə olunur ki, ticarət dövriyəsinə baxdığımız zaman yenə bu o dönəm üçün yüksək bir rəqəmdir ki, 60 milyon rubl səviyyəsinə çatmışdır. Biz tarixi olaraq müqayisə etdiyimiz zaman biraz əvvəl bəhs etdiyim o rəqəmlərlə və bugünkü günü müqayisə etsək, bu slaydda mən sadəcə bunu sizə təqdim etmək istəyirəm ki, tarixən Şuşanın qurulduğu dönəmi 1750-ci illərdən başlayıb və bugün artıq biz azad bir Şuşanı görə bilirik və 92-ci ilin may ayının 8-də işğal olunmuş Şuşa 2020-ci ilin noyabrın 8-də 44 günlük İkinci Qarabağ müharibəsindən sonra artıq işğalçılardan azad edilmişdir. Bu 2020-ci ildən sonra Şuşada və ətraf bölgələrdə aparılan iqtisadi islahatlar o bölgənin potensialının çox ciddi şəkildə artacağı haqqında bizə ən azından ilkin məlumatlar verilir. Və indi biraz bundan sonraki təqdimatında daha çox biraz mədəni irsindən də bəhs edəcəm və burada ən önəmli məsələlərdən biri Şuşa şəhərinin 1921-ci ildə mayın 7-sində Azərbaycanın mədəniyyət paytaxtının elan olunmasıdır. Ən son təqdimatımda Şuşa bəyannaməsi ilə bitirəcəm mən və Şuşa bəyanaməsinin bizim bugünkü deyək ki, webinarımızın əsas deyək ki, mövzusu Şuşanın bütün Türkiyə coğrafiyasının birləşməsindəki strateji əhəmiyyətindən və mən elə zənn edirəm ki, bu Şuşa bəyannaməsində olan bir çox maddələrindən xüsusən də 3 maddə orada mənim diqqətimi cəlb etmişdim, onlar üçün diqqətə çatdıracağım ki, o maddələr Türk dünyasının coğrafi
indi birləşməsi bəlkə bir çox insanlara çox xoş gəlməsə də belə olur, amma o baxımdan çox strateji əhəmiyyətə malikdir. 1874-cü ildən elə baxdığımız zaman Zafqaziyada ilk Şuşa məktəbi təsis edilmişdir. Şuşanı biz mədəniyyət tarixini, mədəniyyət irsini incələdiyimiz zaman baxırıq ki, yəni Şuşadakı maarifçilik fəaliyyətləri deyə bilərsiniz Zafqaziyada Şuşa şəhərində başlanması çox əhəmiyyətli bir səbəbləri var. Çünki biraz sonra sizə bir neçə adlardan mən bəhs edəcəyim ki, yəni Şuşa şəhərində doğulub dünyaya gələn bizim deyək ki, bir çox elm xadimləri, incəsənət xadimləri və digərlərinin məhz bu bölgədən, bu şəhərdən çıxması o şəhərin çox tarixən də çox ciddi bir potensialın olması haqqında bizə məlumatlar verir. Bu mədəni irsindən danışdığımız zaman, bunlar mənim çox diqqətimi cəlb elədiyi üçün, bunları çox sevərək sizinlə bölüşmək istəyirəm. Tarixən bildiyimiz məsələ Xurşudbani Nətəvani, Molla Pənah Vaqif, Abdurrahman bəy Haqverdiyev, Qasım bəy Zakir, Nəcəf bəy Vəzirov, Firdun bəy Köçərli. Bunlar ki, Azərbaycanda doğulub böyüyən hər kəsin bildiyi deyək ki, məşhurlarımızdır. Və bu insanların hamısının Şuşa şəhərindən olması, o bölgədən olması, bu bölgənin mədəni irsindən bizə xəbər verir. Eyni zamanda Üzeyir bəy Hacıbəylinin də bu şəhərdən olması və Azərbaycanda opera musiqi bankasının bu Şuşa şəhərindən bağlı olması da bu şəhərin mədəni irsinin ən təməl deyək ki, daşlarından birisidir ki, Üzeyir bəy Hacıbəyovu Azərbaycanda və deyək ki, Türk dünyasında tanımayan yoxdur. Və daha digər məsələ, ən məşhur, hamının bildiyi, tanıdığı, eşitdiyi Xan Şuniski, Bülbül, Rəşid bəy budur. Bəlkə bura bir çoxlarını biz əlavə eləyə bilərik ki, vaxtımızın çox getməməsi üçün mən ən çox bilinənləri bura əlavə eləmək istədim. Və bunlar Şuşanın mədəni irsindən bizə xəbər verir və bu irs bu gün də davam edir və bu Şuşa şəhərinin çox ciddi bir potensialının olmasına xəbər verir. Bugünkü günümüzdə baxdığımız zaman almış olduğum bu məlumat, sadəcə bugün deyək ki, 1920-ci ilin Dövlət Statistiqa Komitəsinin vermiş olduğu məlumatdan yola çıxara baxdığımız zaman Şuşa əhalisinin nüfusu nə qədərli baxdığımız zaman əlbəttə ki, biz bilirik ki, Şuşa və ətraf rayonunda olanlar o bölgənin deyək ki, işğal olunduğu günə qədər ətraf bölgələrdə və Azərbaycanın digər regionlarında yaşayırlardı. Amma yenə bunların statistikası, hər şəhərin, regionun əhalinin statistikası bizə məlumdur. Və Şuşa şəhərinə baxdığımız zaman da Şuşa rayonu məsələn 34.923 nəfərdir. Və baxdığımız zaman da Şuşa çox böyük bir yer deyil. Yəni sayısına baxdığımız zaman statistik məlumatlardan almış olduğumuz bir fərqli bir məlumat var. 310 kvadrat kilometr şəklində göstərilir. Yəni Şuşaya baxdığımız zaman biz bunu bu məqsədlə təqdim etmək istəyirəm. Şuşa çox böyük bir şəhər deyil. Biz Şuşada bunu iddia edə bilmərik ki, çox böyük sənaye şəhəri yaradarıq dediyimiz zaman, yəni bu çox real bir təklif deyil. Amma biz Şuşada daha başqa şeylər yarada bilərik. Yəni mənim ən çox üzərində durmaq istədiyim şey budur. Rəna xanım, siz səsim gəlirmi? Bəli, bəli, Mais müəllim. Bəlkə əlavəni görəm. Yəni mən bu nöqtə nəzərdən diqqətinizə çatdırmaq istəyirəm ki, yəni biz Şuşanı sənaye şəhəri eləyə bilmərik. Amma Kərəm hocamın da vurğuladığı, biz Şuşanı eyni zamanda Şafa müəllimin üzərində xüsusən vurğuladı, mədəniyyət mərkəzi eləyə bilərik. Şuşanın buna bir potensialı var. Tarixən baxdığımız zaman Şuşa bu imkanlara sahibdir. Biz Şuşanı bir kongre mərkəzi halına gətirə bilərik. Bu, mən Kərəm Hoca ilə tam-tamına bu mövzularda qatılıram. Bu prizma çox önəmlidir və biz Şuşanı turizm mərkəzinə gətirə bilərik. Şuşanın, deyək ki, tarixən bu mədəni irsi bizə imkan verir ki, biz Şuşanı o bölgənin, deyək ki, turizm mərkəzinə gətirək və turizm cənnətinə bəlkə də çevirə bilərik. Və Şuşanın iqtisadi perspektivindən baxdığımız zaman Şuşada biz nə kənd təsərrüfatı, yəni relyefi və yerləşik coğrafi şərait baxımından Şuşa şəhəri kənd təsərrüfatı üçün əlverişli bir şəhər deyil. Şuşa sənaye üçün çox, bəlkə ki, xidmət sektoru üçün əhəmiyyətlidir, amma sənaye sektoru üçün çox böyük əhəmiyyət yoxdur. Amma biz Şuşanı xidmət sektorunda, xüsusən də turizm sektoru üzrə və digər xidmət sektorlarında ön plana çıxarıb, xüsusi olaraq Şuşanın deyək ki, iqtisadi perspektivini müzakirə eləyə bilərik.
Mən bu hissəyə də toxunum, vaxtımın bitdiyini bəlkə bilirəm 10 dəqiqə tamamlamışam, amma bu hissədən də danışıb tamamlamaq istəyirəm çıxışımı. Şuşa bəyannaməsi ən əsas nöqtə və vurğulamaq istədiyim nöqtə bundan ibarətdir ki, 2020-ci il Azərbaycan Respublikasının Prezidenti və qardaş Türkiyə Respublikasının Prezidentinin birgə imzaladığı Şuşa bəyannaməsi Türk coğrafiyasının strateji əməkdaşlığı baxımından çox əhəmiyyətlidir. Burada xüsusilə də bu bəyannamədə vurğulanan Türk dünyasının birlik və rəfahına xidmət edəcək milli və beynəlxalq səylərinin artırılması, Türk mədəni irsinin beynəlxalq səviyyədə təbliğ və təşviq edilməsi sahəsində birgə əməkdaşlığının gücləndirilməsi və Türk həmrəyliyinin daha da möhkəmlənməsi məqsədi ilə Türk dilli dövlətlərin əməkdaşlıq şurası, Türk Akademiyası, Türk Mədəniyyət və İrsi Fondu, Türk və Türk dilli ölkələrin parlament assambleyası çərçivəsində həyata keçiriləcək fəaliyyətlərin planlanması bəyannamədə xüsusi öz əksini tapır və bu baxımdan mən elə hesab edirəm ki, həm Şuşa bəyannaməsi və bununla birlikdə Şuşa Türk coğrafiyasının birləşməsində stratejik bir əhəmiyyətə sahibdir və ümid edir ki, bu bəyannamə və Şuşanın bu coğrafi yerləşməsi ona bir imkan tanıyacaq. Mən diqqətinizə görə təşəkkür edirəm. Ümid edirəm ki, vaxtımı çox keçmədim. Təşəkkür edirəm. Çox sağ olun, Aysel müəllim. Biz sizə təşəkkür edirik. Xatırlatmaq istəyirəm ki, əgər sualı olan varsa chat bölməsində yaza bilər və yaxud da sonda bayaq qeyd eləmədik, sonda demək söz veriləcək çıxışlar üçün də, müzakirələr üçün də. İndi isə sözü biz verək Bakı Mühəndislik Universitetinin Dünya İqtisadiyyatı Kafedrasının dosenti Həzi Eynalova. Buyurun Həzi müəllim. Rəna xanım, çox təşəkkür edirəm, çox sağ olun. Mən də ilk növbədə UNEK rəhbərliyini təbrik edirəm. Belə əhəmiyyətli bir mövzuda qurmuş olduqları bir mərkəz və onun fəaliyyətinin bugün də bizi bir araya gətirdiyinizə görə, dəvətinizə görə də təşəkkür edirəm. Mənim bu günləri çıxış etmək istədiyim mövzu bəlkə Mais müəllimin ifadə etdiyi kimi, yəni Şuşanın eyni zamanda işğaldan azad edilmiş ərazilərə olan onların inkişafındakı təsirinin tam tərsinə işğaldan azad olunmuş ərazilərimizin eyni zamanda Şuşanın sosial-iqtisadi inkişafına olan təsiri. Spesifik olaraq da biz bilirik ki, işğaldan azad olunmuş ərazilərimizin çox önəmli və əhəmiyyətli bir kənd təsərrüfatı potensialı var. Bugünkü çıxışımda məhz işğaldan azad olunmuş ərazilərin kənd təsərrüfatının inkişaf perspektivləridir. Yəqin ki, hamımız xatırlayırıq, işğaldan əvvəlki dövrdə hər birimizin şüarı vardı. Qarabağsız Azərbaycan, Azərbaycansız da Qarabağ yoxdur. Bu günləri bəlkə eyni ifadəni Şuşa üçün də ifadə edirik. Yəni Qarabağsız Şuşa, Şuşasız Qarabağ yoxdur və mən hesab edirəm ki, bu günləri həm Şuşanın sosial-iqtisadi inkişafı, həm də işğaldan azad edilmiş olan digər ərazilərimizin birgə inkişafı, sosial-iqtisadi inkişafı həm ölkəmizin, həm də Türk dünyası ilə olan əməkdaşlığımız baxımından mühüm əhəmiyyətə sahib olacaqdır. Mən təqdimatımda yenə qeyd etdiyim kimi, əsasən işğaldan azad olunmuş olan ərazilərimizin mövcud kənd təsərrüfatı potensialı, onun inkişafının ümumilikdə həm işğaldan azad olunmuş ərazilərin sosial-iqtisadi inkişafına, eyni zamanda Şuşanın sosial-iqtisadi inkişafına olan təsirlərini qeyd edəcəm. Burada hər birimizin bildiyi kimi, xüsusilə bu ərazilərimizin çox böyük kənd təsərrüfatı potensialı var və xüsusilə də onu qeyd eləmək istəyirəm ki, günümüzdə ən böyük qiymət artımlarının kənd təsərrüfatı məhsullarında, aqrar məhsullarda olduğunu qeyd edərsək, bu bölgələrimizin gələcəkdə meydana gətirəcəyi aqrar potensialın təkcə ölkəmiz üçün deyil, eyni zamanda əməkdaşlıq etdiyimiz başda Türk Respublikaları olmaq üzrə bütün regiona önəmli töhfə verəcəyini ifadə etmək istəyərəm. Və burada qeyd etdiyimiz kimi həm onun rayonlar üzrə prioritet istiqamətlərini, inkişaf istiqamətli ilkin olaraq atılacaq zəruri addımlar, eyni zamanda burada kənd təsərrüfatının inkişafının meydana gətirəcəyi faydalar, beynəlxalq təcrübəni xüsusi olaraq burada mən qeyd etməyə çalışacağım və eyni zamanda bununla bağlı müəyyən təkliflərimizi də sizin diqqətinizə çatdırmaq istəyirəm. Ümumilikdə baxdığımız zaman, bəli, işğaldan əvvəlki dövrdə
spesifik olarak işğaldan azad olmuş ərazilərimizin çox böyük və əhəmiyyətli kənd təsərrüfatı potensialı olduğunu görürük. Bu istər bitkiçilik sahəsində olsun, istərsə də heyvandarlıq sahəsində, xüsusilə son vaxtlar taxıl sahəsində beynəlxalq səviyyədə meydana gələn problemləri qeyd etdiyimiz zaman bölgəmizin həm yaxın gələcəkdə regionumuza verə biləcəyi önəmli töhfələrin olduğunu görürük ki, burada cədvəldən də görüldüyü kimi 1988-ci ilə aid statistik məlumatlar hər bir rayonumuzun ayrı-ayrılıqda müxtəlif istiqamətli kənd təsərrüfatının istər bitkiçilik, istərsə də heyvandarlıq sahəsində mühüm potensialının olduğunu göstərir. İşğaldan azad olmuş ərazilərdə spesifik olaraq əslində itirilmiş istehsal deyə biləcəyimiz potensialını da burada diqqətinizə çatdırmaq istəyirik ki, xüsusilə də bu regionumuzun müəyyən rayonlarının heyvandarlıq sahəsində ixtisaslaşdığını biz bilirik. İstər Laçın rayonu, istərsə də Kəlbəcər rayonu və ümid edirik ki, yaxın zamanda zəruri infrastruktur qurulduqdan sonra bu sahədəki o keçmiş ənənələrin davam etdirəcək bir potensialla qarşılaşmış olacaq. Ümumi olaraq rayonlar üzrə prioritet istiqamət, yəni bütün tədqiqatlar bu günləri onu göstərir ki, hər bir rayonumuzun özünə aid prioritet istiqamətləri var. Burada qeyd etdiyimiz kimi, bəli, bu günləri biz Şuşanı ölkəmizin və Türk dünyasının mədəniyyət paytaxtı elan etmişik. Amma onu da qeyd etmək istəyirik ki, Şuşa və ətraf ərazilərdə eyni zamanda kənd təsərrüfatı potensialı var. Bunun gələcəkdə agroturizm istiqamətində də istifadə edilməsi mümkündür. Bu baxımdan da qeyd etdiyimiz kimi hər bir rayonun potensialı hesab edirik ki, qarşılıqlı əlaqələr səviyyəsində bölgənin sosial-iqtisadi inkişafına öz mühüm töhfəsini verəcək. Burada şübhəsiz ki, uzun müddətli, yəni 30 ilə yaxın bir işğal dövründən sonra görüləcək böyük işlərin olduğunu görürük və biz son 44 günlük müharibədən sonra biz məmnuniyyətlə görürük ki, ölkə səviyyəsində bu sahədə görülən çox iri miqyaslı işlər var. İstər hava limanlarının açılması, yol tikintiləri, bütün bunlarla əlaqədar atılan çox mühüm və zəruri addımlar vardır və kənd təsərrüfatı sahəsində də hesab edirik ki, atılması zəruri olan addımlar vardır və burada qeyd etmiş olduğumuz istər torpaq sahələrinin yararlı hala gətirilməsi, uçotunun aparılması, mülkiyyətlərin formalaşdırılması, texniki təminatın xüsusilə məskunlaşmadan sonraki inanırıq ki, yaxın zamanlarda Zəngilan rayonundakı məskunlaşma prosesi ilk olaraq geri qayıdışın müştəkisi olacaq və bu baxımdan da məskunlaşmaya paralel olaraq zəruri texniki təminatın, özəl sektorun dəstəklənməsi mexanizmasının formalaşdırılması, xüsusilə də mühüm heyvandarlıq potensialı olan regionda infrastrukturun qurulması, arıçılıq, eyni zamanda heyvandarlığın müxtəlif istiqamətləri üzrə ixtisaslaşmanın yenidən dəqiqləşdirilməsində zəruri olduğunu ifadə edə bilirik. Bütün bunlar həm ölkəmiz üçün, həm regionumuz üçün nə kimi faydalar meydana gətirəcək? Bəli, burada ilk növbədə onu qeyd etmək istəyirik ki, xüsusilə ölkəmizdə ərzaq təminatı, regionun ərzaq təminatına və ərzaq təhlükəsizliyinə öz töhfəsini verəcəkdir. Bu günləri hamımız bilirik ki, yəni dünyada önəmli bir inflasiya vəziyyəti var və bu eyni zamanda qida məhsullarında da özünü göstərir və bu baxımdan da hesab edirik ki, gələcək ərzaq təminatı təkcə ölkəmiz üçün deyil, eyni zamanda Türk dünyası ilə olan əməkdaşlığımız çərçivəsində bu məsələnin əhəmiyyətli olduğunu deyirik. Hər bir ölkədə olduğu kimi məşğulluq məsələsi də əhəmiyyətli bir məsələdir. Məşğulluğun təminində öz sözünü deyəcək, yeni investisiyaların cəlb edilməsində mən hesab edirəm ki, başda Türkiyə olmaq üzrə yaxın və qardaş Türk Respublikaları ilə bu istiqamətdə ciddi əməkdaşlıq etmə imkanımız var. Cənab Prezidentin yaxın zamanda istər Özbəkistan Respublikasına, istərsə də Türkmənistan Respublikasına etmiş olduğu səfərlər artıq Türk Respublikaları ilə olan əməkdaşlığımızın da yeni bir səhifəyə keçdiyini görürük ki, hesab edirik ki, Qarabağın yenidən dirçəlişi, Şuşanın yenidən dirçəlişi istiqamətində bu əməkdaşlığımız da davam etdirilə bilər.
su ehtiyatlarının inkişaf ettirilmesi, ölkəmiz üçün prioritet istiqamətlərdən biri olan qeyri-neft ixracının artırılması, əkin dövriyyəsi, əkin sahələrinin suvarma təminatının yaxşılaşdırılması və biraz əvvəl də qeyd edildiyi kimi Şuşanın da belə bir potensialın olduğunu düşündüyümüz zaman bölgənin ümumilikdə turizm potensialının artırılması hesab edirik ki təkcə ölkəmiz üçün deyil, eyni zamanda bütün region üçün çox önemli və əhəmiyyətli bir hadisə olacaqdır. Mən xüsusilə burada beynəlxalq təcrübədən bir neçə kəlmə ifadə etmək istəyirəm. Birləşmiş Millətlər Təşkilatının xüsusilə Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı olaraq bilinən FAO ilə əməkdaşlıqda ölkəmizin də müəyyən bir əməkdaşlıq çərçivəsi var və FAO-nun indiyə qədər istər İraqda, istərsə də Əfqanistanda həyata keçirmiş olduğu, xüsusilə münaqişədən sonraki dövrlərdə həyata keçirmiş olduğu layihələr var və hesab edirik ki, bu təcrübə ölkəmizdə də istifadə oluna bilər və ölkəmizin də FAO təşkilatı ilə olan yaxın əməkdaşlığını nəzərə aldığımız zaman burada qeyd etdiyimiz kimi xüsusilə də kənd təsərrüfatı sahəsinin dayanıqlılığının və bərpa edilməsində və bir çox istiqamətlərdə FAO ilə yaxın əməkdaşlıq edilə bilir. Bu istiqamətdə xüsusilə kənd təsərrüfatının inkişafı ilə əlaqədar müəyyən başlıqları mən qeyd etmək istəyirəm. Əgər müzakirələrdə imkan olursa, suallar ətrafında da bunları müzakirə etmə imkanımız olur. Xüsusilə kredi imkanlarının artırılması, eyni zamanda heyvandarlıq sahəsinin inkişaf etdirilməsi ki, bunun ayrı-ayrı istiqamətini burada qeyd etmək olar. Texniki təchizatın subsidiya imkanlarını ki, bilirik ki, son devirlərdə ölkəmizdə kənd təsərrüfatının inkişafına yönəldilmiş olan əhəmiyyətli miqdarda subsidiya imkanları var və bunun eyni zamanda işğaldan azad olunmuş ərazilərə də yönləndirilə bilər. Ümumi olaraq da yekun olaraq onu ifadə etmək lazımdır ki, xüsusilə işğaldan azad olunmuş ərazilərin kənd təsərrüfatının, oranın sosial-iqtisadi inkişafının birgə inkişafında tabi bu günləri müəyyən fondlar var, bilirsiniz. Qarabağın İnkişaf Fondu var, amma kənd təsərrüfatı içində inkişaf agentliklərinin təşkil edilməsi ki, Türkiyə, yəqin ki, Kərəm hocamız bunu ifadə edər. Türkiyənin inkişaf agentliklərinin bu istiqamətdə çox ciddi təcrübəsi var. İntensiv bağçılıq təcrübəsinin geniş istifadə edilməsi bu günləri ölkəmizdə çox ciddi bir potensial ifadə edilir. Amma qeyd etmək lazımdır ki, istər Şuşa və ətraf ərazilərdə ənənəvi imkanların, ənənəvi məhsul növlərinin qorunması ilə bərabər intensiv bağçılığın da inkişafı mümkündür. Münaqişə zonasına yaxın olan ərazilər də yaddan çıxartmamaq lazımdır. Çünki biz müşahidə etdik ki, mən qeyd etdiyim kimi, yəni ərazinin kompleks şəkildə inkişafı əgər mümkün olacaqsa, münaqişə dövründə də biz şahid olduq ki, oraya yaxın ərazilər də bu risk qrupu region ərazilərə girdi və hesab edirik ki, oraların da risk cədvəllərinin hazırlanması, eyni zamanda aqrar sığorta sisteminin və sığortanın aqrar sektorda tətbiq edilməsi, yenə qeyd etdiyimiz kimi, yəni başda Türkiyə olmaq üzrə digər Türk respublikaları ilə investisiya sahəsində yaxın əməkdaşlıq edilərək bölgəyə investisiyaların cəlb edilməsi, beynəlxalq donorların müxtəlif layihələr çərçivəsində dövlət strategiyasına uyğun olaraq bölgəyə cəlb edilməsi, yenə həssas qrup əhali və ailə başçılarını itirən ailələr və qadınlar üçün inklüziv layihələrin həyata keçirilməsi, uzun müddətli layihələrin həyata keçirilməsi ilə qədər iş adamlarının investisiyalarının cəlb edilməsi üçün bunların təşviqi və onlara xüsusi imtiyazların saxlanılması, suvarma layihələrinin həyata keçirilməsi, orqanik kənd təsərrüfatının dəstəklənməsi ki, bilir ki, çox münbit ərazilərə sahib bir bölgəmizdir və xüsusilə də ümumi olaraq da qeyd edəcəyimiz agroturizm inkişafının dəstəklənməsi də hesab edilir ki, bölgənin inkişafı, sosial və iqtisadi inkişafı baxımından əhəmiyyətli bir yerə sahib olur. Mən qeyd etdiyimiz kimi, həm Şuşanın sosial-iqtisadi inkişafı belə qeyd etmək mümkündür ki, gələcəkdə Qarabağın ümumilikdə sosial-iqtisadi inkişafı ilə bağlıdır və xüsusilə də son devirdə
atılan addımlar, Türkiye ile olan əməkdaşlıq və Türk Respublikaları ilə olan münasibətlərin artması hesab edirik ki, gələcəkdə mühüm stratejik hədəflərin reallaşmasına xidmət edəcəkdir və bu istiqamətdə də hesab edirik ki, ölkəmiz gələcəkdə regionun ən aparıcı mərkəzlərindən birinə çevriləcəkdir və Şuşa da şübhəsiz ki, bu mərkəzin mədəniyyət paytaxtı olaraq öz sözünü deməyə davam edəcək. Diqqətinizə görə təşəkkür ederim. Çox sağ olun. Çox sağ olun Əzmən, biz sizə təşəkkür edirik maraqlı çıxış üçün. Hər 4 çıxışımıza təşəkkür edirik. İndi Şəfa müəllim, istəyirsiniz buyurun, siz nəsə söz demək istəyirsinizsə və yaxud da çıxış eləmək istəyən varsa, Kanata burada çox dəyərli qonaqlarımız var, həmkarlarımız var. Orada bizim Kazakistan'dan olan Bəli, kollegam, Kanat Makan. genç tədqiqatçı Makhanov Kanat Barjanoviç. Evet hocam. Şimdi görebilir misiniz? Bəli, bəli. Evet. Yani ben Rusça devam edeyim çünkü Türkçem çok iyi değil, yetersiz. Olur mu? Канат, можно, но вчера вы обещали, что скоро будете на турецком, правильно? Скоро. Мы надеемся. Да. Пожалуйста. Спасибо. Kerem Bey değil ki tezlikle Türkçe konuşacak. Söz verin. Teşekkür ederim hocam. Kazakistan'dan hepinize selamlar. Evet, benim prezentasyonum böyledir yani. Yani Rusça konu devam edeceğim yani. Говоря о географии, да, я вот выделил 3 общих значения касательно Шуши, присоединение Шуши, да, восстановление территориальной целостности Азербайджана. Как Казахстан и все тюркские страны, все тюркские народы, конечно, приветствовали это великое свершение геополитическое. Я бы выделил 3 таких основных аспекта присоединения Шуши, восстановления территориальной целостности Азербайджана. Первое – это стратегическое значение этого свершения. Да? Что мы имеем в виду под стратегическим значением этого геополитического изменения? Это, скорее, в первую очередь, это, как ни странно, это Зангезурский коридор. Тогда это не было в главной повестке, да? Это вот сейчас обсуждается, планируется, что вот скоро задействуется Зангезурский коридор и присоединение Нахчывана, да, соединение Нахчывана с основным Азербайджаном через Зангезурский коридор. Но Зангезурский коридор, он имеет и большое стратегическое значение, геополитическое значение, выходящее за рамки далеко Кавказского региона. Все мы знаем, что Зангезурский коридор, он задумывается как соединение, наземное соединение между Турцией и Центральной Азией, тюркскими странами. На этот коридор, честно говоря, большие надежды питает и Казахстан, и Узбекистан, и все остальные центральноазиатские страны, тюркские страны, потому что вот особенно вот в последние месяцы, когда идет война, северные маршруты Казахстана в Европу, да, а Европа – это основной торговый партнер Казахстана и основной торговый партнер практически всех остальных центральноазиатских стран. Этот коридор как бы становится уже нестабильным, издержки по этому коридору увеличиваются, поэтому альтернативный коридор – это, конечно же, Зангезурский коридор.
Тут, если говорить о цифрах, да, то очень внушительные цифры, да, Казахстан и Европейский Союз, торговля между ними составляет около 27 миллиардов долларов, да. Ну, понятно, что большая часть из них нефть, да, но около 9-10 миллиардов все-таки это не нефтяные продукты, да, то есть это уже требует транспортировки путем наземного транспортирования, да. У Узбекистана с Европейским Союзом свыше 3 миллиардов, у Кыргызстана 400 миллиардов, у Туркменистана 1,5 миллиарда долларов. То есть очень внушительные цифры. Также с Турцией, да, Турция один из важнейших торговых партнеров Казахстана. Азербайджан тоже, но Турция огромная экономика. С Турцией у Казахстана почти 3 миллиарда торговли между этими странами. Узбекистан еще больше, 3,6 миллиарда. Кыргызстан 850 миллиардов, движется к 1 миллиарду, 850 миллионов, извините. Туркменистан свыше 1,5 миллиарда долларов торговли с Турцией. Да? То есть значение Зангезурского коридора в смысле торговли соединения торговли, да, между Центральной Азией, Турцией и Европой, да, очень огромное. Потом я бы еще хотел выделить более такое практическое применение, более практический смысл, да, присоединения Шуши. Да, это вот я могу ошибаться, но вот наиболее таким перспективным вариантом развития именно туризма, да, именно привлечения внимания, международного внимания, в этом смысле очень большая работа проделана за очень короткий срок. Был даже в список ЮНЕСКО внесен, да, город Шуша как культурное наследие человечества. Безусловно, это огромное достижение. Были переговоры и очень существенные продвижения в этом смысле с Организацией исламского сотрудничества с Азербайджаном. То есть дипломатия в этом направлении очень хорошо работает Азербайджана. Вот и я бы хотел в этом смысле выделить именно вот это вот направление туризма, которое называется военный туризм. Да? Мне кажется, что это мое субъективное мнение, что немножко такая военная тематика, она немножко видится нежелательной, а нужно, мне кажется, наоборот, так чтобы наоборот Азербайджан показывал, что это место, оно было отвоевано, то есть тут шли бои, то есть это место, которое не только так привлекает к себе внимание, да, по своей красоте, да, а именно место военной славы Азербайджана, ну и всего тюркского мира. Ну, огромные, конечно, практическая польза от этого, конечно. Ну, как и всякий туризм, он привлекает внимание, международное внимание. Экономический подъем, да, привлечение денег в этот регион. Еще одно такое очень, именно с точки зрения географии, да, огромное значение вот присоединения Шуши, да, и влияние внешних факторов, именно вот рост значимости этого региона приводит к тому, что регион становится одним из центральных регионов внутри уже Азербайджана самого. Да? То есть, когда этот регион находился под контролем Армении, да, ну, это была такая окраина, ну, грубо говоря, какой-то медвежий угол. Туда не шли инвестиции, да, одни из беднейших регионов был, да, но с восстановлением азербайджанского контроля над регионом и
туда сейчас идут большие инвестиции, мы видим. И, казалось бы, такой отдаленный регион азербайджанский, он сейчас мы видим, что хорошо развивается. То есть идет централизация целого региона, который был отрезан от основных транспортных артерий, то, что, конечно же, хорошо сказывается на экономике Азербайджана и этого региона в целом. Ну и это второе практическое применение, значение, да, присоединения именно Нагорного Карабаха и Шуши в том числе. Ну и вот, когда я имею в виду, что вот военный туризм, да, это очень распространенная практика. Вот видите, в Польше есть очень много таких мест, где шли какие-то очень трагические события, да. И это к тому, что трагичность, да, место, где проливалась кровь, да, она не обязательно вот должна вот не обязательно его вот так вот прикрывать завесой, да, что наоборот, на этом можно развивать регион, это может служить контекстом для развития туризма, да. Есть во Франции вот картинка, да, место высадки, да, в Нормандии войск союзников, да, место тоже, которое, да, пропиталось кровью многих воинов, да, но сейчас это очень такое место, куда очень много туристов приезжает именно за тем, чтобы вот посмотреть на это место, да, именно вот это значение того, что здесь погибло очень много людей, оно привлекает привлекает внимание, международное внимание. Ну и вот в Турции тоже можем наблюдать такие места, да, вот Чанаккале, битва при Чанаккале около века назад, да, тоже очень является таким местом, куда очень много туристов со всего мира приезжает, да, и такие вот примеры, такие места могут служить примером, мне кажется, в будущем, да, именно таким направлением в развитии туризма города Шуши и Нагорного Карабаха в целом. Ну и в-третьих, я бы хотел отметить символическое значение Шуши, да, Шуша не случайно, я думаю, что оказалась в центре внимания, да, в последние несколько лет. Всегда именно этот регион находился на границе между большими цивилизациями, да, труднодоступный регион, поэтому всегда не часто она переходила из рук в руки, да, всегда было трудно его отвоевать. Все, что к югу от Шуши примерно, да, от того места, где сейчас Нагорный Карабах, это всегда был такой регион ислама, это Иран, это либо Иран, либо арабский мир, исламский мир, да, все. К востоку это Османская империя, да, а к северу это Российская империя, а к западу Каспий и другие тюркские народы. То есть это место очень символическое, кроме стратегического значения, имеет очень большое символическое историческое значение. Ну и присоединение Шуши и Нагорного Карабаха имеет и очень большое политическое значение для Азербайджана. Да, то есть с присоединением, то мы теперь мы можем быть уверены, что вот Азербайджан застолбил свое присутствие в центральной части Южного Кавказа. Ну и Шуша представляется как точка объединения, соединения тюркского мира, тюркских народов. Как я уже сказал, это большая транспортная артерия. Кстати говоря, это не только
можно рассматривать в контексте да, транспортной артерии, которая север и юг соединяют через Каспий. Да. В последнее время Россия, например, она сама уже начала говорить о транспортном коридоре юг-север, который проходит через Азербайджан и дальше в Иран и в Персидский залив. И в этом смысле, да, Шуша и Азербайджан, они приобретают очень большой смысл именно в смысле международной торговли и соединения стран через большие транспортные артерии. На этом я бы хотел завершить свою презентацию. Hepinize teşekkürler. Teşekkür edirik Kanat Bey. Можно вы давайте. Arif müəllim, mən də elə fikirləşdim ki, Kanat bəyin sözlərinə, çıxışına nəsə münasibət bildirmək. Buyurun Arif müəllim. Mən də bildirəcəm. Aha, bəli, bəli. Arif müəllim, sizdə də mikrofonu, dəqiqə zəhmət olmasa mikrofonu açın. Nə oldu Arif müəllim? Açılmaz. Dəqiqə zəhmət olmasa, istəyirsiniz Şəfa müəllim? Arif müəllim, mikrofonu zəhmət olmasa, siz də deyəsin telefonla qoşulmuşsunuz. Açın zəhmət. Kanat Barjanoviç. Zatelny. Eşidirsiniz məni? Bəli, bəli, Arif müəllim. Buyurun, eşidirik. Çox hörmətli seminar iştirakçıları. Mən icazə verin, sizi əvvəla salamlayayım, hamınızı salamlayıram. Və bugünkü Qarabağ iqtisadiyyatı ilə bağlı olan, deməli, tədqiqat bölməsinin rəhbəri, çox hörmətli professorumuz Şəfa müəllimə öz təşəkkürümü bildirim və uğurlar arz edeyim. Bu məsələ, yəni Qarabağ məsələsi və onun mənəvi paytaxtı olan Şuşanın sosial-iqtisadi inkişafının öyrənilməsi İqtisad Universitetində daima diqqət mərkəzindədir. İqtisad Universitetində bu barədə dəfələrlə konferanslar keçirmişik, çıxışlar eləmişik və çox şükürlər olsun ki, bu proses fasiləsiz olaraq davam eləyir və bugün də çox belə hörmətli məruzəçilər, seminar iştirakçıları çox gözəl məruzə elədilər və bunun coğrafiyasına gəldikdə Türkiyədən, Qazaxıstandan da bizim deməli məruzəçilərimiz qoşulub, onlara da mən öz təşəkkürümü bildirirəm və bu Qarabağın iqtisadiyyatın öyrənmək, onun dəyərlərin, sosial-iqtisadi inkişafı Şuşa məsələsi xüsusilə diqqət cəlb edir. Şuşa bildiyimiz kimi bizim mənəviyyat, deməli mədəniyyət paytaxtımızdır və Şuşa daima ölkə başçısının da diqqət mərkəzindədir. Və bir məsələni deyək ki, 2021-ci ildə Şuşada bəyannamənin qəbul edilməsi bir daha Türk dünyasının birliyini təsdiq elədi və həmin görüşdə möhtərəm prezident İlham Əliyev, çox dəyərli prezident, Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Ərdoğanın iştirakı ilə bəyannamanın imzalanması bu bir daha Türk dünyasının birliyini göstərdi. Bu hadisədən danışarkən ilk öncə Qarabağa ermənilərin gəlməsi məsələsini biz daima xatırlamalıyıq. Ermənilər bildiyimiz kimi Qarabağa Gülüstan və deməli Türkmənçay müqaviləsindən sonra ermənilərin bir hissəsi Qarabağa yerləşdirilib. İndiki Ermənistan ərazisi bizim tarixi torpaqlarımızdır. Mən özüm şəxsən Arif Şəkərəliyev Zəngəzurluyam. Bizim Zəngəzur həmin ərəfədə iki yerə bölünür. Vaxtilə bizim paytaxtımız Zəngəzurunu da deməli paytaxt Şuşa hesab olunurdu vaxtilə Sovet hökumətinə qədər. Deməli bu dövrdə Zəngəzur da iki hissəyə parçalandı və bizim yalnız Türkiyə ilə məqsəd ondan ibarət idi ki, Zəngəzuru ayırmaqla Türkiyə ilə bizim aramızı deməli bir qədər məsafəni uzaqlaşdırmaq. Bizim Türk qardaşlarımız daima bizim yanımızda olub. Bunu xatırlamalıyıq. Qarabəkir Paşa, Ənvər Paşa, Tələt Paşa bunlar vaxtilə ermənilər Zəngəzurda, Qarabağda soyqırım törədərkən
daima bizi müdafiə ediblər və bizi erməni işğalından qoruyublar. Ermənilər bizim başımıza dəfələrlə hadisələr gətiriblər. 1905-ci ildə, 18-20-ci il, 48-ci il, 88-ci il, Xocalı soyqırımı, 20 yanvar soyqırımı, hamısı bunlar ermənilərin deməli avantürü siyasəti. Qarbaçovun həmin dövrdə SSR rəhbəri olan Qarbaçovun avantürü siyasəti nəticəsində bizim torpaqlarımızın 20% ermənilər tərəfindən işğal olundu. Və 30 ilə yaxın bu torpaqlarda deməli vandal siyasət yeritdilər. Mədəniyyət ocaqları dağıdıldı, şəhərlər, kəndlər viran edildi. Və bizim müzəffər ordu, möhtərəm prezidentimiz İlham Əliyevin rəhbərliyi, şanlı ordumuzun rəhbərliyi ilə 44 günlük müharibə nəticəsində Türk qardaşlarımızın mənəvi dayağı sayəsində biz həmin torpaqları azad etdik. İndi şükürlər olsun ki, bu torpaqlar bizdədir və onun paytaxtı olan Şuşa, bizim Azərbaycanın deməli mədəniyyət paytaxtı olan Şuşanın bərpası həyata keçirilir. Bildiyimiz kimi Şuşa bəşər tarixinə görkəmli şəxsiyyətlər, dövlət xadimləri, ictimai xadimlər, mədəniyyət xadimləri, elm xadimləri bəxş edib. Biz Şuşa ilə fəxr edirik və qürur duyuruq. Və bir məsələni də qeyd edək ki, uzun müddət bizim ölkəmizin ərazisinin 20% iqtisadi dövriyyədən çıxarılmışdı. Yəni Qarabağ ərazisi demək olar ki, vandallar tərəfindən dağıdılmışdı. İndi həmin o ərazilər ermənilərdən təmizlənib və indi isə əsas məsələ möhtərəm prezidentimiz qarşıya məqsəd qoyub Qarabağa qayıdış məsələsi. Qarabağa qayıdış bilavasitə Qarabağın bərpası ilə bağlıdır. Qarabağın bərpası üçün dövlət büdcəsindən onu faktla göstərə bilərik ki, 2,7 milyard pulun ayrılması nəzərdə tutulub. Hal-hazırda Qarabağda böyük quruculuq işləri aparılır, investisiyalar cəlb edilir. Bu barədə biz deməli rəqəmsal iqtisadiyyat üzrə biz konferans keçirdik universitetdə, orada mənim də yazılarım çap olunub. Orada bu barədə müəyyən proqnozlar vermişik ki, gələcəkdə Qarabağda hansı sahələr necə inkişaf etməlidir. Əsas məsələlərdən biri Qarabağda universitetin açılması məsələsidir ki, mədəniyyət mərkəzidir Qarabağ. Orada deməli universitetin açılması məsələsi. Bu Qarabağ Türk dilli xalqların mənəvi beşiyidir, birliyidir və bu işdə bizə Türk qardaşlarımız yaxından kömək eləyirlər. Azərbaycan iqtisadiyyatı artıq Türkiyə iqtisadiyyatı ilə, dünya iqtisadiyyatı ilə inteqrasiya əlaqələri güclənir. Bu bizim əsas ixrac boru kəmərlərimiz olan TANAP, TAP layihələri Türkiyədən keçir. Bakı, Tbilisi, Qars, dəmir yol. Bunlar onu göstərir ki, bizim iqtisadiyyatımız qardaş Türkiyədən keçir və Türkiyə daima bizim yanımızdadır və biz də bundan qürur duyuruq. Və biz çalışmalıyıq ki, bu məsələlər inkişaf eləsin. Bundan başqa Qarabağda bugün turizmin inkişafı məsələsi, aeroportların tikilməsi məsələsi, gözəl, yaraşıqlı deməli avtomobil yolunun çəkilməsi məsələsi, Şuşa yolunun çəkilməsi, bütün bunlar onu göstərir ki, bu Şuşanın inkişafı, onun tərəqqisi, mədəniyyətinin, incəsənətinin inkişafı diqqət mərkəzindədir. İndi dövlətimiz çalışır ki, Şuşanın əvvəlki şöhrətini biz özünə qaytaraq və Şuşanı dünyada tanıdaq. Mən əminəm ki, Şuşamız dünyanın ən aparıcı və gözəl şəhərlərindən biri olacaq. Doğma Qarabağımız çiçəklənəcək. Mənim deməli ana vətənim olan deməli Qərbi Zəngəzurda tez bir zamanda alınaraq Zəngəzur bütövləşəcək və Zəngəzur dəhlizi işə düşəcək və Türk dünyası dünyada aparıcı və hegemon qüvvələrdən birinə çevriləcək. Hamınıza təşəkkür eləyirəm. Sağ olun. Vaxtın məhdudluğu nəzərə alaraq mən qısa danışmalı oldum. Sağ olun. Rəna xanım, icazə versəniz bir kəlmə də mən deyərdim. Bəli, bəli. Mən elə özümdə demək istəyirəm. Buyurun. İşidirik müəllim. Zakir Əhmədov, buyurun. Hörmətli Şəfa müəllim, ilk öncə sizin rəhbərliyinizlə keçirilən bu seminarın uğurlarını, davamlı olacağını arzulayıram. Və bu seminarın iştirakçısı olan iştirakçılarının hər birini öz adımdan və Gəncə Dövlət Universitetinin İqtisadiyyat Kafedrasının bütün əməkdaşları adından salamlayıram. Arzu edirəm və ümid edirəm ki, gələcəkdə belə tədbirlərə 2-ci Qarabağ müharibəsində
Azərbaycanımızı dəstəkləyən bütün ölkələrin və bütün türk dilli dövlətlərin nümayəndələri qoşulacaqdır. Mən buna 100% əminəm. Ona görə ki, bugünkü gündə keçirilən bu tədbir ilk addımdır və ilk addım çox müvəffəqiyyətlidir. Hörmətli Şəfa müəllim, bir daha sizin rəhbərliyinizlə keçirilən bu seminarın müvəffəqiyyətlərinin davamlı olacağına ümid edirəm. Allah Taala sizi qorusun və bu tədbiri dəstəkləyənlərin hər birinə öz minnətdarlığımı bildirirəm. Diqqətinizə görə çox sağ olun. Rəna xanım, üzr istəyirəm. Mən istəyirəm bir məsələyə aydınlıq gətirin. Bizə etiraz eləmişsiniz. Səsiz bağlıdır. Rəna xanım. Mən Zakir müəllimə təşəkkür edirəm. Təklifləri mütləq nəzərə alacaq. Gələn tədbirlərimiz silsilə şəklində davam edəcək. Buyurun Şəfa müəllim, xeyr, əlbəttə etiraz edirəm. Birincisi, Qazaxıstandan olan bizim gənc tədqiqatçının çıxışında bir məsələ var. Bəlkə də bu kimi tədbirlərin bir necə deyirlər, faydası da olar ki, biz Türk qardaşlarımız bir yerdə, yəni Türk dünyasından danışırıqsa, bu məsələlərdə də bir dəfəli aydınlıq gətirilməlidir. O gənc tədqiqatçı ola bilər, bilmir. Mənim ərizəmdə də vardı ki, ölkə prezidenti 2 yeni iqtisadi rayon yaradılır, biri də Qarabağ iqtisadi rayonudur. İndi mən onu rusca deyəcəm ki, o bilsin ki, gələcəkdə bir də Dağlıq Qarabağ ifadəsini işlətməsiniz. Etiraz eləmirsiniz ki, rusça deyib o da bilsin. Bəli, mütləq. Qeyd eləmək lazımdır. Вы нас слышите, Канат Бажанович? Канат? Да, слышу. Ваши коллеги тоже нас слышат из Европейского центра исследований, они тоже подключились. Мы хотели бы по одному вопросу сделать справку для вас, чтобы вы знали, больше Нагорного Карабаха нет. Чтобы вы знали, есть выражение Карабахский экономический район. Запомним, наверное, навсегда можем запомнить. Правильно? Да. Да. По указу президента Азербайджанской республики создан новый районирование в Азербайджане, создан 14 экономический район, в том числе Карабахский экономический район и Восточно-Зангезурский экономический район. Я вам советую, чтобы вы глубоко ознакомились со своими коллегами, обсуждали, мы потом с вами свяжемся. Хорошо? Хорошо. Мы дадим вам больше информации об этом, чтобы вы побольше, тем более вы работаете в Казахстанском университете. Надеюсь, это одно из ваших направлений исследования, и вам это будет полезно. Мы постараемся вам передать все подробные информации по этому вопросу. Хорошо. Спасибо. Kerem Bey, mən bizim Qazaxıstandan olan kollegiya müəyyən məsələləri çatdırdım. Bəlkə Rus dilində olduğuna görə siz anlamadınız. Biz ona çatdırdıq ki, siz Türk-Kazaq Üniversitetində işləyirsiniz. Artıq Dağlıq Qarabağ, yəni bu ermənilərin əski Sovet hökumətinin, SSR-nin uydurduğu Dağlıq Qarabağ yoxdur. Qarabağ var, Şuşa var. Yəni çatdırdıq. Ağzınıza sağlık, fark ettim. Anladım. Buyurun Rəna xanım. Təşəkkür edirəm Şəfa müəllim. Bu keçirilən tədbirlərin siz dediyiniz kimi üstünlüyü, faydası ondan ibarətdir ki, düzgün informasiya çatdırmaq. Yəni coğrafiyacanda bizdən, yəni kənarda yerləşən dövlətlər təbii ki, o qədər bəlkə informasiya, məlumat yoxdur, amma yəni biz belə tez-tez keçirək tədbirləri və bayaqlar Zakir müəllim qeyd etdiyi kimi müxtəlif ölkələrdən də çalışaq gəlsinlər ki, informasiyanı əldə edə bilsinlər. Belə mən burada bizim UNEK-in çox hörmətli professorları var, qonaqlarımız var. Kim söz demək istəyirsə, fikir bildirmək istəyirsə, buyurun, zəhmət olmasa. Rəna xanım, olar mı? Bəli, Mirağa müəllim, salam, buyurun. Mən də hər birinizi salamlayıram, qonaqları salamlayıram, başda Şəfa müəllim olmaqla salamlayıram. Şükürlük çərçivəsində universitetdə doğrudan da silsiləli tədbirlər keçirilir, lakin bugünkü tədbirin özünün xüsusi əhəmiyyəti var və burada xüsusi qonaqlar iştirak edir, Türk qardaşlarımız iştirak edirlər. Ona görə də mən də hər birlərinə başda Şəfa müəllim olmaqla dərin təşəkkürümü bildirirəm ki, belə tədbirlər həmişə davamlı olsun və onu da belə deyək, təklif kimi etmək istəyirəm ki, belə tədbirlər o Türk dövlətlərində də
keçirilsə, mənlə gəlir ki, faydalı olar. Yəni onların təşkilatçılığı da təşkil edilsə və bizim nümayəndələr də qoşulsa, onlar daha çox məlumatlı olarlar. Bir daha Şəfa müəllim, sizə və də bütün qonaqlara təşəkkür edirəm. Təşəkkür edirəm Rəğəm müəllim, çox sağ olun. Başqa söz demək istəyən varsa buyursun. İlqar müəllim buyurun. Səsinizi zəhmət olmasın üçün. Sağ olun Rəna xanım. Mən də tədbir iştirakçılarını salamlayıram. Hörmətli Şəfa müəllim, bilirəm ki, bu sahədə böyük təcrübəsi var və öz təcrübəsindən istifadə edərək Qarabağın iqtisadi inkişafına öz töhfəsini verəcək. Mən də hörmətli Kərəm bəyin sözlərinə bir qüvvət olaraq demək istəyirəm ki, gələcəkdə Qarabağda yapılması planlaşdırılan Qarabağ Universiteti elə Türk dünyasını birləşdirən bir universitet kimi ortaq Türk dilinin tədrisi ilə başlasın və orada oxuyanlar Türk dünyası ölkələrindən gəlmişlər olmaqla ortaq Türk dilinin yayılmasının başlanğıcını məhz Qarabağ Universitetindən qoyulması kimi belə bir məsləhət verə bilərdim ki, onlar daha yaxşı bilirlər ki, Türk dünyasında qədim ilkin danışıq dili məhz bu coğrafiyadan yayılır və biz 37-ci ilə qədər bizim dədə-babalarımız həmişə deyir ki, biz Türk dilləri daha yaxşıdır. Yəni, Türkiyədə yaşayanlarla bizdəkilər öz bir-birlərini daha yaxşı anlamışlar. Çünki əski Türk danışıqları əsas kimi götürməklə Türk dünyasını da genişləndirmək, inkişaf etdirmək mümkündür. Və bir də burada çıxışlarda, xüsusən də Həzi müəllimin çıxışında o kənd təsərrüfatının inkişafı ilə bağlı verdiyi təşriflər çox maraqlı idi. Şuşa təkcə ətraf ərazilər ki, kənd təsərrüfatı sahəsi kimi inkişaf edir. Şuşada yaşayan əhalinin işlə təminatının genişləndirmək məqsədi ilə orada kiçik sahələrdə yüngül və yaxud yeyinti sənayesinin hər hansı bir sahələrinin də yaradılması məqsədə müvafiq hesab olunmalıdır. Bu baxımdan gələcəkdə bu sahələrin inkişafı və hörmətli Şəfa müəllimin o təklifləri daha da genişləndirməklə gələcəkdə iqtisadi rayonların iqtisadi inkişafını nəzərə almaqla regional bir inkişaf proqramının tərtib edilməsi də məqsədə uyğun hesab edilir. Çox sağ olun, minnətdarım. Təşəkkür edirik İlqar müəllim. Bir də bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Şəfa müəllimin təşəbbüsü ilə Güney Qarabağ İqtisadi Araşdırmalar Mərkəzinin rəhbəri olaraq və Ümumrespublika Şuşa ilinə həsr olunmuş Ümumrespublika məqalə müsabiqəsi inşallah təşkil edəcəyi, keçəcəyi, artıq hər şey hazırdır, elanımız və s. Bu yaxınlarda Ümumrespublika məqalə müsabiqəsi olacaq. Bu yaxınlarda Respublika ictimaiyyətinin diqqətinə çatdıracaq və prosesdə inşallah ilə davam eləyəcək ki, 8 noyabr zəfər gününə artıq o məqalə müsabiqəsinin qalibləri müəyyən olunsun və onların həm pul mükafatla, həm sertifikatla deməli qiymətləndirilməsi inşallah həyata keçiriləcək. Bunu da bir anons kimi verdim. İnşallah saytlarda və s. verəcək. Buyurun, yenə kimisə soralım. Bir söz demək olarmı Rəna xanım? Olar Arif müəllim. Buyurun. Hörmətli seminar iştirakçıları, mən nə demək istəyirəm? Şəfa müəllimə təşəkkür eləyək ki, bu cür gözəl seminarı təşkil edib və çox yüksək səviyyədə keçdi. Mənim demək, seminar iştirakçılarından, ümumiyyətlə, bütövlükdə əhalimizdən bir xahişim ondan ibarətdir ki, ermənilər son dövrdə də, bugünkü sosial şəbəkələrdə çox aktivləşiblər. Yerevanda miting keçirirlər İrəvanda. Nazirlər Sovetinin qarşısındakı bəs biz, əgər bizə status verilməsə, yəni Qarabağa status verilməlidir. Biz oradan köçməli olacağıq. Mən də yazdım ki, bəli, siz köçməlisiniz, Qarabağ sizin deyil, tərk eləməlisiniz. Bunları mən xahiş eləyərdim ki, bacaranlar, bacarmayanlar cavab versinlər. İdeoloji sahədə də biz mübarizə aparmalıyıq ermənilərə qarşı.
Bizim dədə-baba torpaqlarımızı zəbt eləyiblər, indi deyir yox, Qarabağa status verir. Status yoxdur, qutardı. Prezident dedi ki, status qutardı. Ona görə mənim bir dənə də xahişim bundan ibarətdir ki, bunlara biz sosial şəbəkələrdə dəyərli cavablar verək. Sağ olun, minnətdaram. Təşəkkür edir Arif müəllim. O 44 günlük müharibə, vətən müharibəsi dövründə kifayət qədər elə həm gənc, həm orta nəsil, yaşlı nəsil onların cavablarını verdilər. Həm döyüş meydanında, həm də siz dediyiniz kimi sosial şəbəkələrdə. Təbii ki, bu ideoloji müharibə nə qədər ki onlarla qonşuyuq, davam etməlidir. Doğrudur. Buyurun, yenə kimsə sözü varsa. Hanım, ben bir son kez bir şey söylemek istiyorum. Buyurun. Müsaadeniz olursa. Buyurun. Tabii bu birlikteliği artırmak için mesela çok ortak kültürümüz olan Nevruz Bayramı şeyi var, kültürü var. İşte bu dönüşümlü olarak bir yıl mesela Şuşa'da işte bu sene geçti ama Nevruz zamanı seneye en azından temsilen Şuşa'da bütün Türk dünyasının ortak Nevruz Festivali. Bir yıl Türkiye'nin Iğdır şehri, işte Kazakistan'da, bir yıl Türkmenistan'da, Özbekistan'da, Kırgızistan'da vesaire dönüşümlü mesela toplumların bu yakınlaşmasını, o bağlarını güçlendirmesi için harika ortak bir kültürdür. O yapılabilir. İşte Nevruz Festivali, Türk Dünyası Nevruz adı altında. Her ülkenin bir şehrinde, mesela Türkiye için Iğdır çok uygun. Çünkü Nahçıvan'ın hemen sınırında işte Azerbaycan kökenli insanların çok yaşadığı, Kars olabilir, Erzurum olabilir vesaire. Orada da Şuşa seçilebilir. Böylece bir ortak kültür alanı da yaratılmış olur. Bu sadece örnek bir şey. Bunun gibi başka şeyler de yapılabilir. Bunu söylemek istemiştim. Teşekkür ediyorum. Biz size teşekkür ediyoruz Kerem Bey. Bayaqlarda Azərbaycan haqqında çox gözəl sözlər verdiniz. Azərbaycanı bu qədər sevdiyiniz üçün, bu qədər vəsfilədiyiniz üçün gözəl sözlərinizə görə sizə təşəkkür edirik. Hər zaman da sağ olun ki, dəvətimizi qəbul edib sevə-sevə tədbirlərimizdə, seminarlarımızda iştirak edirsiniz. Şəfa müəllim, bəlkə sizin bir sözünüz və yaxud da yenə qonaqlardan əgər yavaş-yavaş yekunlaşdırır. Bəli. Mən bir məsələyə yenə münasibət bildirmək istəyirəm. Çox sağ olsun, hörmətli kollegalarımız xoş sözlər dedilər. Biz hələ bu işə təzə başlamışıq və bütün təşəbbüslər, mərkəzin yaradılması, ümumiyyətlə ideya hamısı bizim universitetimizin rəhbəri çox hörmətli professorumuz Ədalət müəllimə məxsusdur. Məhz onun təşəbbüsü ilə biz bütün işləri görürük. Bir UNEK ailəsi olaraq həmişə biz müraciətlərimizdə Ədalət müəlliminin rəhbərliyi altında bütün bu işləri görürük. Bunu nəzərə alın və Qarabağ üçün nə etmək mümkündürsə, hər bir bizim tədqiqatçı alimimiz, bizim kollegalarımız öz töhfələrini verməyə çalışsınlar, bizimlə əməkdaşlıq etsinlər və onların ortaya çıxardıqları fikirlər, təkliflər, təşəbbüslər, bunlar hamısı mütləq şəkildə nəzərə alınacaq. Ya məqalələr formasında, ya təkliflər formasında, ya nəşr olunacaq kitablar formasında mütləq nəzərə alınacaq. Ona görə xahiş edirəm bütün kollegalarınıza, dostlarımıza, hamıya çatdırın ki, bu məsələləri gecikdirməsinlər. Konseptual nə fikirləri varsa bölüşməyə biz sizinlə hazırıq, müzakirələrə hazırıq və gələcəkdə əlbəttə tədbirlərin səviyyəsinin daha da artmasına çalışacağıq və bizdən də tələb bundan ibarətdir ki, tədbirlər ən yüksək səviyyədə keçməlidir. Sağ olun, yəni mən başqa bir sözüm yoxdur. Əgər kiminsə sualı varsa, yenə Rəna xanım hesab edirəm ki, söz verə bilər. Şəfa müəllim, mən də sizə təşəkkür edirəm. Bu mərkəzi formalaşdırdığınız üçün çox dəyərli alimləri öz ətrafınızda toplamışsınız və inanıram ki, çox böyük işlər görəcəksiniz inşallah. Bayaq kifayət qədər burada görkəmli insanlar iştirak edirdi. Təbii ki, vaxta görə tərk edənlər də oldu, amma hamısına təşəkkür edirik. Kərəm Hoca, sizə təşəkkür edir Türkiyədən qatıldığınız üçün. Demək, Qazaxıstandan olan qonağımıza təşəkkür edirik Kanat bəyə və Mais müəllimə, Həzim müəllimə iştirakları üçün hamınıza təşəkkür edirik. Əgər sözü olan yoxdursa, icazənizlə biz bitirərdik. Sözü olan təşəkkür edirik. adında Rəna xanım, sizə təşəkkür edirik. Mən bütün seminar iştirakçılarına demək istəyirəm ki, Rəna xanım bu tədbirin əvvəlindən axırına kimi, gecə-gündüz necə deyərlər, səhər tezəndən başlayanda axşama kimi hər bir detalı ilə şəxsən məşğul olur. Çox sağ olsun Rəna xanım və onun komandasına.
Rəna xanım çox sağ olun. Allah sizi Təşəkkür qorusun. edirik. Sağ olun. Sağ olun. Bizə də xoş oldu. Təşəkkürlər. Zakir Çox sağ olun, Yaxınov. efendim, çox sağ olun. Ha. Mütləq gələcək tədbirlərimizdə də elə Gəncə Dövlət Universiteti, Mingəçevir Dövlət, hətta bizdə bu deməli region universitetləri də qoşulsa daha yaxşı olar inşallah gələcəkdə. Yəni əməkdaşlıq və s. Oldu. Sağ olun. Sağ olun, bir daha sağ olun. Sağ olun. Sağ olun. Minnətdarım. Sağ olun. Sağ olun. Sağ olun.